Kanal S səhərdə mi? Daha bundan artıq nə istəyirsiniz? O karmada bəzi rəqəmlər var ki, biz onları görürük. Ayın 13-ü doğumlular və yaxud da karmada 13 olan insanlar yeniliyə açıq deyil. Böyük qızım ayın 3-ü 3-cü ayda doğulub, 2023-cü ildə. Çox baxın. İmperatrişaların, imperatrişaların, imperatrişaların. Sən bunu xatırlayırsan. Hə, o gülməli dovşan. Bu efirdə o boyda adam olmur. A, efirdə bu boyda söz sahibləri var. Ən gözə xiridar bizik. Çünki biz sözü qəbul edə bilmirik. Bəli. Kimi arıqlama seansımıza başlayırıq. Əlbəttə ki, bunu biz tək başına edə bilmərik. Ən yaxşı, ən məsləhətli tərəvəz kaxıdır. Qadınlar ana olandan sonra mizacları dəyişir. Özümü bəstəkar kimi adlandırmaq istəyirəm. Çünki müəllimlərim falan baxır burada. Biraz daha çalışıram bəstəkar olmaq üçün. Mahnı yazılanı doğulanda artıq bilir ki, bunun sahibi kimdir? Ancaq təhsili mütləqdir. Mən də istəyirəm təhsil alım. Müğənni toyda müxtələşə bilər, amma toy üçün müxtələşə bilər. Toy başqa şeydir, təhsil başqa şeydir. Mahnılar çoxdur. Azərbaycanın o qədər gözəl mahnı, klasik mahnıları var ki, sadəcə onlara qulaq asan yoxdur. Karma sözü ümumiyyətlə hərəkət deməkdir. Eyni tarixdə doğulan nə qədər insan var, amma ayrı-ayrı həyatlar yaşayırlar. Çünki əməlləri fərqlidir. Hərdən elə bilirəm ki, yəni doğrudan da özüm üçün yaşamıram. Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Pillərimiz ərimir. O bölgələr var, harada pillər yığılır, lokallaşmış pillər ümumiyyətlə parçalanmır. Nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Bacarığımız varsa bunu göstərmək lazımdır. Hər vaxtınız xeyir olsun, sabahlarınız xeyirli açılsın. Beləliklə, yeni bir gündə, səhər-səhər, səhər dəmində hər birinizi xoş gördük. Xeyirli sabahlar, hörmətli tamaşaçılar. Fariz İlyas, Sayqa Cahid, Kanal S səhər dəmi. Daha bundan artıq nə istəyirsiniz olsun. Səhər günə başlamaq üçün ən gözəl seçim məhz bu proqramdır, bu verilişdir və bu aparıcılardır. Hələ qonaqlarımızı demirəm. Hələ qonaqlarımızı görəsiz. Tanıyasız, odur ki, mütləq diqqətiniz bizdə olsun. Çünki biz başlamışıq. Sayqa xanım, nə olub? Məşok mu daşımısınız? İstidir, yayın tən ortası, tən belə istirahətin anı. Hələ indi başlamışın, nə tez? Ay, artıq mən yoruldum. Deyərdim, bəlkə də gözə gəlmişəm. Bu da bir karmadır. Özümü yaxşı hiss eləmirəm. Karma bilirsən nədir? Gözə gəlmək karmadır nədir? Yox, yəni gözə gəlmişəm, ya gözə gəlmişəm, ya hər hansı bir karmanın nəticəsində mən bu vəziyyətdəyəm, ya şuuraltı özümü yorğun hiss eləyirəm. Ya da ki, bəd nəzərlər məni hücum eləyib, ətrafımı sarıb. Kimin bəd nəzəri dəymiş ola bilər sənə? Bilməm, kim ola bilər? Kim ola bilər? Kimdir müqəssir? Müqəssiri axtarırıq. Yazın. Deyir ki, zaman-zaman bizim hər birimiz psixoloqlara müraciət eləməliyik. Nəyə görə? Çünki hər hansı bir gündəlik problemlərimiz olduğu zaman, hər hansı bir yaşadığımız zaman, məsələn, işə gedirik, yolda hər hansı bir qəza görürüksə, onu biz özümüzə çəkmiş oluruq, şuuraltı özümüzə çəkmiş oluruq. Yəni, bu negativ şeyləri özümüzdən uzaqlaşdırmalıyıq, özümüzü təmizləməliyik və sanki bir ağ vərəq olaraq yaşamağımıza davam etməliyik. Çünki biz pozitiv olmalıyıq ki, pozitiv ötürək. Və gün ərzində də bizi görən tamaşaçılarımız pozitiv yaşasınlar. Buna görə nə etmək lazımdır? Buna görə qonağımızı çağırmaq lazımdır. Hə? Və onu danışdırmaq lazımdır. Diqqətlə ona qulaq asmaq lazımdır və onun dediklərini tətbiq etmək lazımdır. Amma Fariz, mən sənə deyim ki, psixoloqa getmək hər birimizə lazımdır. Hər kəsə lazımdır. Çünki həqiqətən də onunla sadəcə söhbət eləmək yetər. Özümüzü daha rahat hiss eləyirik. Gedirsən, psixoloq, belə deyirsənə getmək lazımdır. Mən deyim də... Bir tətbiq elədiyim bir şeylər binəndə. Mən Babək müəllimin yanında olmuşam. Sonra Şərafət xanımdan görüşmüşəm. Hər dəfə bir dənə psixoloqla. Amma öz auramı təmizləmək üçün... Yəni, mənə çirkli auralar üzərimə gələndə şuuraltı özümü rahatlamaq üçünsə yeni bir mütəxəssis kəşf eləmişəm. Gedəkmi onun yanına? Gedək. Amma əvvəlcə o gəlsin məncə bizim yanımıza. Gəl, gedək. Bəli. Bəli. Çox maraqlı söhbətimiz olacaq. Yaşam koçu.
Əslində o yaşam koçudur. Numeroloq. Numeroloqdur. Psixoloq. Şuraltı terapistdir. Sonra davamlı özündən soruşaq da, görək orada sən çoxdur. Sən üzərində ətrafında olan bütün o qara nələr ləkələr varsa onları təmizləyir. Hə. Özü ağ qara geyinir. Hə. Və deyir ki, bu həyat ağ və qaranı. Çox danışdım, hə? Eləsə Gövhər xanımı dəvət eləyək də. Bəli, Gövhər xanım Abbasov bizimlə bərabərdir. Sabahınız xeyir olsun, Gövhər xanım. Necəsiniz? Çox sağ olun. Xoş gördüm, sabahınız xeyir. Gövhər xanım, nələr əksik qaldı bizim saydıqlarımızdan? Çox təşəkkür edirəm öncə. Hər kəsin sabahları xeyirli olsun. Demək olar, hər şeyi saydı. Zaten şuuraltı elmlər deyəndə hamısı onun içində gedir. Sadəcə əlavə olaraq mizac və karmik numerologiya. Hansı ki, hal-hazırda çox az bilinən bir elmlərdir. Karma dediyin o karma var idi. O klasikdən fərqli. Düz demişəm. Klasik deyil. Aha. Gəlin elə başlayalım da bu karmik dediniz ki, klasikdən fərqlidir. Çox fərqlidir, bəli. Gəlin bilməyənlər üçün bir klasik karmanı da izah edək. Tamam. Nədir sonra keçək ki, karmik karma ümumiyyətlə? Klasik numerologiya hər kəs bilir, Pifaqorun sistemi ilə qurulub. Hı-hı. Yəni, biz rəqəmləri tək hala gətiririk. Neçə çıxırsa rəqəmlər tək hala gətiririk. Toplayırıq və bir rəqəm alırıq. Bir rəqəm alırıq, bəli. 11, 22, 33-dən başqa. Amma karmik numerologiya, biz burada 22 enerjidən danışırıq. Yəni, rəqəmlər 22-yə qədər olduğu kimi qalır. 22-nin üzərində biz ondan artıq 22-ni çıxırıq. Və karmik numerologiya, yəni o qədər möhtəşəm bir şeydir ki, düşünün bir rəqəm insanın öncə xarakterini, həyat yolunu, karmadadırsa bu həyatda nədə büdürüyür? Məsələn, iş mövzusunda büdürüyür, kariyerada, ailə qurmaqda. Karmadakı rəqəm onu bizə deyir və əgər karma bizə necə gəlir? 4 mərhələli gəlir. Öncə bizə bir xəbərdarlıq edir, yüngül. Aha, biz onu anlamadıq mesajı. İkinci olaraq bizim psixologiyamıza təsir edir. Üçüncü olaraq bir olay olur və sən hələ də oradakı dərsi anlamırsan. Dördüncü olaraq inanın ən ağır xəstəlik. Yəni hətta karmik numerologiyada elə rəqəmlər var ki, orada belə deyək də mən ona kod Da Vinci deyirəm, xüsusi kodlar və şifrələr var. Yəni o karmada bəzi rəqəmlər var ki, biz onları görürük və insan xəbəri olmasa o rəqəmindən ən ağır onkolojidan tutmuş nə xəstəliklərə qədər, yəni hər rəqəmin öz xəstəliyi var. O yüzden zaten insanlar analiz edende yani düşünür ki orada ancak 7-8 tane rəqəmdir ve siz deyir, bütün benim hayat yolumu olmuşları ve hatta zaten karma olacağı da deyir ki yani sen eğer karmanın dediğini eləməsən mesela karma deyir sənə yenilənməlisən ama iminlidir ayın 13-ü doğumlar və yaxud da karmada 13 olan insanlar yeniliyə açıq deyil. Hər gün, hətta illərlə eyni belə deyək də stakandan çay içirlər. İllərdir. 12-lər biraz çox fədakar olur. Çox. Doğrudan. Həqiqətən. Yəni o 12 xidmət enerjisidir, fədakardır. Bir Sayqa xanım dedi 25. 25 bax karmik numerologiya nə dedik? 25-dən 22 çıxırıq 3. 3 imperatriçədir. Canım. Biz hətta Prenses Diana'nın həyat misyonuna bax. Orada misyon. Orada mütləq çıxmalıyıq, yoxsa adi 3-lər də ora aiddir. Yox, 3 3 kimi qalır. 25-dirsə artıq 3-dür. Çünki 22-də enerji bitir. Baxın. Bəs 3 nədir? 3 hələ özü 3-dür. O da imperatriçədir. O da imperatriçədir. 25 də 3-dür. Çünki mənim qızım çünki böyük qız məktəbə balacadılar axı. Çox sağ olun. Böyük qızım ayın 3-ü 3-cü ayda doğulub 2023-cü ildə. Çox bax. İmperatriçaların imperatriçası. Görürsüz? Amma enerjilərdə bir şey var. Bu sual tez-tez gəlir. Baxın, 3 dedikdə enerjinin neqativ tərəfi də var, pozitiv tərəfi də var. Və bu hər insanda var ha. Sadəcə kim hansı tərəfini aktiv edir? Tutalım, mən 2 dənə 3 göstərərəm. Aha. Biri tam başqa həyat yaşı, biri tam başqa həyat. Çünki o enerjinin neqativini seçib, digəri isə enerjinin pozitivini seçib. Və biz seansdan sonra 1-3 necə olmalıdır. Hı-hı. Baxın, hətta keçən dəfə o Lady Diana xəritəsində missiyonu 3 idi. Yəni onun doğum tarixi yox, amma missiyonda çıxdı da 3. Xanım həqiqətən də öz missiyonunu o qədər gözəl yaşadı. Və bu karmik numerologiyada ay, gün, il ayrı hesablanır və onlardan çıxan toplamdan bir rəqəm gəlir, missiya. Yəni ruhumuzun bu dünyaya gəlib, biz nəyə gəlmişik bu dünyaya? Bir missiyonumuz var. Biri müəllim olmalıdır, biri psixoloq. Missiya bitdiyi zaman gedirsən.
Amma o missiyanı başa düşmür. Məsələn, çoxusu deyir ki, mən öz işimdə xoşbəxt deyiləm. Öz sənətimdə, öz ailəmdə. Çünki o missiyanı anlamır. Bəzən də elə bir şey olur ki, sən heç bu xəritədən xəbərin yoxdur. Həyat səni özü bilmədən, özün belə bilmə, səni o missiyaya elə gətirir, qoyur ki, çünki ruh bilir öz missiyasını. Sadəcə bizim həyat yolumuzda bizə mane olan karmalarımızdır. Onu bilməsək, yəni ki, karmanı bilmədiyə şəfalandırmadıq. Təkcə karmadır mı mani olan, yoxsa başqa insanlar da nəsə belə ola bilər? Ətrafdakı bəziləri. Bəs onlar hara gedir? Onlar da karmanın içində daxildir, yoxsa o başqa qüvvələr də artıq? Qara qüvvələr. İnsanın enerjisi zəif olanda aura alanı. Qara qüvvə, söz, yaxın, hər şey yaxşı olur. Yaxın mikrofonu. Yəni, daha, belə deyək də, meşədə gəzirsiniz və... İlk orasıdır ki, Gövhər xanım, o zəif adamları heç kim dəyib toxunmur. Onlar kimə lazım? Onlar zaten zəiflər və geridə qalıblar. Kim ki parlayır, önə çıxmaq istəyir, belə enerjisi, belə işıq saçır, onları nəsə belə qara torbaya salmaq istəyirlər. Parlamaq enerjisi dedi, il 1970-17. İl enerjisi 17-dir. Biz hər dəfə efirlərdə də bunu deyik, 17 ulduz enerjisidir. Zatən o Aygün Kazımovanın həyat misyonu idi 17. Yəni 17 o heç vaxt arxa planda qala bilməz. Əgər qalırsa, demək ki, karmada nə isə bir şey var, onu atır geri plana. 17 səhnədədir, 19 və 17 xüsusi rəqəmlərimiz var ki. Mən belə çəkəyim. İndi siz hansı ayın doğun? Biz orada... Birinci ay. Ooo, bir. Birlər, biz onlara kəlimə ustaları deyirik, söz ustaları, ikna edənlər, özəl yetənəyi olan insanlar. Qulaq asın cəmahət, mən danışım. Eynən, yəni nə barədə kəlimə? O qədər axıcı danışar. Yəni, bir insan ona qulaq asar və inanmadığı bir şeyə də inanar. İkna bacarığı var onların, özünü ifadə bacarığı var, pozitivdə, negativ tərəflərində, yəni var hər bir rəqəmin birində, 17-də, negativ tərəf. Birin, məsələn, bacı qardaşlarla ola bilər bəzən yola getməsin. Hə, getmirəm, açıq şəkildirəm. Nəsildə həm yaşıtları ilə ola bilsin yola getməsin, kuzənlər deyirik də biz onlara. Bəzən üzdə inanır, amma içdə bir öz yetənəyinə əmin deyil. Daha da əslində var, çünki bir yeganə rəqəm, yəni birincidir də zatən. Bəzən öz bacarığını inanmır ki, mən onu edə bilərəm, amma çox yüksək potensialı var. Zaman-zaman da bir boğaz çakranı ifadə etdiyi üçün biraz özünü ifadədə zaman-zaman çətinlik. Məsələn, yaxşı bir şey demək istəyər, amma o acı alınır. Birlər, birlər karmada bəli, biraz... Bəli, biz onlara deyirik ki, biraz dilinizə bal sürtün. Birlər karmada çıxanlar. Saat gündə sənə bir belə qeşək qabda bal gətirəcək. Ayın, gün enerjiniz hansıdır bəs? Gün. 12-si. 12 hizmətdir. Kimdə biz yəni 12 görürüksə, deyirik ki, sən topluma, xalqa xidmət etməlisən. Çünki biraz aşırı çox verən fədakar insandır yəni. Belə xeyir demək zaman-zaman bacarmır. Yəni insanlara yardım etmək, belə deyək də. Həkimlərdir, şəfacılardır, psixologlardır. 12-dən o qədər gözəl çıxır. Həmçinin zaten sizin sahənizdə, yəni xidmət sektorunda olan insanlar. Ayın 5-i də olanlar necə? İnsanların məsləhət aldığı adamlardır. Bir də negativdə 5-lər atalarla problem yaşaya bilər və təlimlə. Məsələn, təlimi yarım çıx qalar, istədiyi sahədə işləməz, gedər təlimini yarım qoyar, oxumaqla sınağa çəkilir. 5, öz əgər karmada gəlibsə, mütləq təhsil almalı, təlim verməli. Yox, bax, təhsili də var, öz işində istədiyi də yerdədir və münasibətlər də yaxşıdır. Çünki 5, bilirsiniz necə bir enerjidir? İmperator, 5 girdiyi məclisdə hamı ayağa qalxar. Belə bir insandır 5. Çünki hər kəs ona o qədər... Nisə bunu bəyəndi. Hər kəs ona... Like etdi. Rejissorumuzdan gedir söhbə. Çünki hər kəs ona, onun sözünə güvənir. Onun sözü bir ata sözü kimidir. Onun sözünə güvənirəm. Nə desə qulağımı, deyirəm baş üstə. Yəni orada... Ən doğrusunu o bilir. Yol göstərəm. Çox maraqlı bir sahədə fəaliyyət göstərsə həqiqətən də və ümumiyyətlə bu mistik məqamlar daşıyan peşələr, sənətlər insanlara həqiqətən də çox maraqlı olur. O da mənim ikimdən irəli gəl, ikim var ona görə. İkilər biraz elə... Bilməyənlər həmişə maraqlıdır da, cəlb olur insanlar üçün. Bir dəqiqə, elədirsə, məsələn, mən ikinci ayam.
İki sezgiləriniz çox güclüdür, çox belə rəhimlisiz, şəfqətlisiz, insanlara anasız, hər kəsə, toplumun anası deyirik ikilərə biz. Və güclü sezgiləri olur, yəni hissiyat. O bir insandan bir şey hiss etsə, demək ki, düzdür. Aha. Hissləri çox güclüdür. Bu bütün fevral ayına aiddir? Tək fevral deyir, ayın ikisi 2, 24 və karmada 2 çıxan. Yəni karmada 2 elə bir şeylərin toplamasından çıxar ki, heç sizin məsələn doğum tarixinizdə 2 yoxdur, amma gəlib düşüb bir də karmaya. Bir də söylədiniz, çox maraqlı bir məqam idi. Aygün xanımın dediniz ki, missiyası 17. Hə? Missiyası 1, həyat enerjisi 17. Həyat enerjisi 17, yəni ulduz olmaq. Çox... Bu həyat enerjisi nəyə əsasən hesablanır? Bax, onlar da bütün toplanılır. O burada bəzi xüsusi bir belə bir deyək də, riyazi bir sxem var. Bəzən məsələn insan deyir ki, mənim heç doğum tariximdə bu rəqəm yoxdur. Bu hardan çıxdı? Bax, həmin o xüsusi hesablamalarımız ki var. Məsələn, Aygün xanımda 17, həm də karmada var. Əslində o gələ ulduz olmağa çətin gələrdi. Amma o neynədi? Karmanın tam ziddini etdi. Karmanın ziddini edib onun açandan sonra şəfasını, karmada olan rəqəm sənə təsir etmir. Amma bəzi rəqəmlər də var ki, 17 o qədər sərt deyil də, bəzi rəqəmlər var ki, həqiqətən sərt üzüklə bizi vurur. Yəni, bəzən zaman-zaman artıq... Aygün xanımın da yaşadıqlarını biz hamısını bilmirik, axı Allah bilir necə çətinliklərdir ki. Aygün xanımda 9-lar çox edir. Bildiyimiz o qədər böyük çətinliklərdir ki, indi görün bilmədiyiniz nə qədər məqamlar var. Məsələn, bax, 7 rəqəmi necə? Məsələn, 7 savaşçı. Savaşçı. Savaşçı, hədəf, savaş, hədəflərinə bizim gedən. Bizim redaktorumuz 7-dir. Dayanmır, dayanmadan. O hardan bilir? O axı sixəmə əsasən hesablanır. Yox, 7. Yox, sixəmə əsas gün, ay, il belə deyilir. Missiyon doların toplamıdır. Artıq sənin həyatdakı şansın nədir və karma sənə nə deyir? Hə, onu o amma ki ay enerjisi, gün enerjisi onu belə normal hesab. Amma o karma birə nə düşür? Karma KD5 deyirik də, KD1, KD2 5 dənə dönəm-dönəm insanlara karma gəlir və bir tanınmış şəxsin həyatında bu yaxınlarda olay oldu. Tez girdim, hər kəs bir şey yazdı ki, ay gözdəyi falan. Tez girdim karmalarına baxdım. O şifrə 22 altında 2. Amma öncədən onları bilsəydi, mənim bir 22-m var, mənim bir 2-m var və bu şifrədir. Orada karmik bir görəv var. Sən nə etməlisən ki, amma burada yəni bu mistik deyil də, bu elmə səv, şuurlu şəkildə. Sən nə etməlisən ki, o karmanı yaşamayasan. Burada artıq sənin şuur altın deyil. Aha. Sən öz şuurunla bilməlisən ki, bax məndə o rəqəm var. Mən onu eləsəm həyat məni vuracaq. Nə etməli olduqlarımızı qısa fasilədən sonra öyrənəcək Gövhər xanımdan bizi izləməyə davam edin. Sən bunu xatırlayırsan. Hə, o gülməli dovşan. Bu efirdə o boyda adam olmur. A, efirdə bu boyda söz sahibləri var. Ən gözə xiridar bizik. Çünki biz sözü qəbul edə bilirik. Bəli. Kimi arıqlama seansımıza başlayırıq. Əlbəttə ki, bunu biz tək başına edə bilmərik. Ən yaxşı, ən məsləhətli tərəvəz kaxıdır. Qadınlar ana olandan sonra mizacları dəyişir. Özümü bəstəkar kimi adlandırmaq istəyirəm. Çünki müəllimlərim falan baxır burada. Biraz daha çalışıram bəstəkar olmaq üçün. Mahnı yazılanı doğulanda artıq bilir ki, bunun sahibi kimdir? Ancaq təhsili mütləqdir. Mən də istəyirəm təhsil alım. Müğənni toyda müxtələşə bilər, amma toy üçün müxtələşə bilər. Toy başqa şeydir, təhsil başqa şeydir. Mahlar çoxdur. Azərbaycanın o qədər gözəl mahlı, klassik mahları var ki, sadəcə onlara qulaq asan yoxdur. Karma sözü ümumiyyətlə hərəkət deməkdir. Eyni tarixdə doğulan nə qədər insan var, amma ayrı-ayrı həyatlar yaşayırlar. Çünki əməlləri fərqlidir. Hərdən elə bilirəm ki, yəni doğrudan da özüm üçün yaxşı almıram. Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Pillərimiz ərimir. O bölgələr var harda pillər yığılır, lokallaşmış pillər ümumiyyətlə parçalanmır. Nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Bacarığımız varsa bunu göstərmək lazımdır. Beləliklə davam edək? Edək. Sən bunu xatırlayırsan. Hə, o gülməli dovşan. Hə, dovşandan başqa hər şey oxşuyur. Balaca ay balasına da oxşuyur, donuz balasına da oxşuyur, amma elə dovşana da oxşuyur. Xatırladın mı? Yəni də, bu rəssamın yaradıcılığıdır. Hər bu özünü elə görür. Özü ki, belə görsən, sarı yubqada belə. Yoxsa yubqa deyil, sadəcə güllərdir. Bəzəkləri də belə. Hə, da, hə. Səhnə doğru. Xatırladınız yəqin ki, sizdə. Bunda 100% 17-dir. Misiya. Günəli dəvət eləmək istəyirəm. Bizim gözəl günəlimizi belə deyək, fincanların üzərində. Buyurun.
Xoş gəldin. Necəsən? Sağ olun, yaxşıyam. Siz necəsiniz? Yaxşıyıq. Təşəkkür edirik. Sabahınız xeyirli uğurlu olsun. Sabahınız xeyir. Yalan bəzəkli, düzəkli, ışıltılı, pırıltılı. Hə, bitəndən sonra rəngləyirəm ona görə. Hə. Və artıq hazırdır. Hazırdır, bəli. Hazırdır və bunun üzərində olunacaq. Xeyr, mən kleylənməni sizə göstərmişdim. Hə. O birisi verilişlərdə. Bu elə bu rəngidir, xanım. Belə rəngidir. Aha, günel, rəngləri və bənövşə rəngidir o. Bəli, bəli. Fincan rəngi. Bişəndən sonra biraz rəngi dəyişə bilər, amma əsasən hə, belə idi rəngləri. İndi nə hazırlayacaqsınız günel? Bu gün pinqvin düşünürəm. Aa, nə gözəl. Əvvəldən deməyin də biz bir də oxşadaq sonra. Tamam, olar, olar, olar. Məncə ən gözəli budur. İndi nətər olacaq? Heç nə olmayacaq. Siz bu hissəni eşitmədiniz, eşitmədiniz. Hə, onsuz da tamaşaçılarımız hər an yeni-yeni oyananlar olur, yeni qoşulanlar olur. Odur ki, o an kim eşitdisə onlar bildi, eşitməyənlər də hazır olandı təxmin edirsiniz. Hə, yəni vəkil elə onu oxşadacaqlar. Bəli. Sanki sizin bu fincanlara hazırladığınız bu dekorlar biraz elə bil uşaqlar üçün daha uyğundur. Yox, böyüklər istifadə edir bu cür. Xeyr, bunlar düz deyirsiniz, uşaqlar üçündür. Böyüklərdə belə deyil. Yəni böyüklərdə ola bilər ki, uşaqlıq xatirəsinə aid nə isə düzəltmək istəyirlər. Onda hə. Yəni Sayqa xanımın fincanında təsəvvür eləmək olmur da. Bəli. Mən onu sancaq kimi vurama da gəlirəm. Problem deyil, baxın görünür gözəldir. Böyüklər üçün burada düzəltdiyim balıq fincanı, şir fincanı, meduza fincanı. Bəli. Sonra çox qorxuluydu. İlanlar filan. Amma yəni meduzanı çox sifariş verirlər. Hə. Hə. Maraqlıdır. Necə neqativ insan olasan ki, meduzanı bəyənəsən və onu içdiyin çayın suyun üstündə gəzdirəsən. O baxır da indi sən onu sən məsələn elə qəbul edirsən, amma bəlkə meduza onlara sevimlidir. O da ki, meduza da ilanlar idi, nə idisə belə. Meduzanın başında ilanlar olur. Hə. Gövhər xanım, necə baxırsınız belə? Siz də bəyənirsiniz elə qorxulu emblemləri. Meduza başında belə ilanlar belə fırlanır. İlan iki mənada var. Həm şəfacı kimi, həm düşman kimi. Hə, gördün ki? Yəni o ilan o qədər də həm də şəfacı. Həm də şəfacı. Həm düzdür, aptekələrin üzərində bəli, o onur xasiyyətidir. Çünki ilan zəhərindən nə qədər insan sağalır. Amma yox, yenə də ilanın ağına da lənət, qarasına da lənət. Elə isə, gəlin belə eləyək. Sən başlayırsan. Start verdiyimi? Tamam. Başladıq. Və Sayqa xanım elə dedi ki, sanki belə yarışmadır. Yəni 10 saniyə, 10 dəqiqə vaxtınız var. Yəni bu söhbəti ilandan yayındırmaq istəyirdim. Vaxt getdi deyə. Buyur. Bəli, qonağımız var. Bəli, qonağımızı dəvət eləyək. Növbəti bir qonağımız da var. Mənim dəyərli bir dostum var. Onu dəvət elədim. Dedim ki, gəl, gəl. Çünki söz ustalarından danışdıq. Çünki həyat bir gündür. O da elə bu gündür də. Ramin Sədalını dəvət eləmək istəyirəm. Sabahınız xeyir olsun Ramin. Necəsiz? Xoş gəlmişsiniz. Sabahın xeyir. Sabahın xeyir. Necəsən əzizim? Buyur gəl. Var olasınız. Salamlayıram sizi də, tamaşaçıları da salamlayıram. Təşəkkür edirəm. Allah var nəsiniz. Buyur, ifadan sonra söhbət eləyək. Bunu da indi şairanə fikirlərini alarıq. Bəli. Buyur. Çəkməsən mənə bilsən Uf demərəm laf belə ölsən Bir qəfili adam deyilsən Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unutdum səni Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unutdum səni Biri sən başa düşdün Oyundayam mən başa düşdüm Yaxşı ki erkən başa düşdüm Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unutdum səni Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unutdum səni Arxamca sürünmə Bitti ki, no, danışma, dinmə Biri də mənim gözümə görünmə Səhv elədim, dəyərli tutdum səni
Necə sövürdüm elə də unuttum səni Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unuttum səni Yeri hərdər Qaçıram uzaq xatirələrdən Geçmirəm artıq mən o yerdən Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unuttum səni Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unuttum səni Sevirdim elə də unuttum səni Səhv elədim dəyərli tutdum səni Necə sevirdim elə də unuttum səni Bravo! Təşəkkür. Buyur, əyləş. Beləliklə Xoş gəldin. Necəsən, Ramil? Çox sağ olun. Salamlayıram. Sabahınız xeyir olsun. Tamaşaçılarımızı salamlayıram. Sizləri də salamlayıram. Gördüm, yaman demək olar ki, bütün həftəni studiyalardasan. Nəsə təzə bir işlər var. Hə, yeni ifam var. İnşallah. Keçən dəfə sizin verilişdə demişdim. Bir də olmayacaq. Yaşamaq lazım idi. Əvvəl fikirləşirdim. Sonra adını dəyişdim. Elə bir də olmayacaq. Daha yaxşıdır. Yeniliklər var inşallah, ardıcıl gələcək. Və səfərlər yoxdur hələ. Səfərlər ancaq... Çünki bizdən biz itiririk səni. Hə, Rusiyadır, Gürcistandır, yəni, Türkiyə belə səfərlər olur. Çünki uzun müddət sən Rusiyaya getdin. Yəni, bizim üçün ardıcıl bir neçə ay çox uzun müddət sayılır da. Və sonradan... Hə, üç ay qaldım Rusiyada. 26 fevralda gəlmişdim, Xozalı günü. Sonra, ondan sonra yenə də gedirsən, gəlirsən başqa-başqa. Gedirəm, daha üç ay yox, belə də qısa-qısa. Risk eləmirik sənə zəng eləməyə. Niyə? Hər zaman sizə cavab verməyəm. Həqiqətən, mən çox sevindim yeni işlərindən əlaqədar. Burada yeni işlərdə sən söz yazarsan, sözləri yazırsan. Bəstəkarı necə müəyyənləşdirirsən ki, buna musiqini kim bəstələyə bilər, aranjımanı kim eləyə bilər? İndi hamının hərə bir aranjımançı ilə işləyir də. Məsələn, çox aranjımançılar var, ancaq hansı ki, o mənə uğur gətirir ifalar var. Gecə ləzzət edir, həyat bir gündür, nə bilim, başqa ifalar, o hələ də bilmir, dedi. Bunları bir adam eləyib, aranjovka eləyib, Nazım Əməlli, buradan da salam verəm Nazım Əməllini. Ancaq musiqi özümündür, söz musiqi. Çünki onu mən elə bir mızıltılarla tuturam da, belə deyək. Sözün özü, melodiya da axı, söz özü musiqini gətirir. Yəni, mən onun elə bir ölçüləri vardır. Məsələn, hansı hecada yazırsansa, heca bəhirdə desə, məsələn, bəhirə uyğun da, yəni, necə deyərlər, ölçüyə uyğun onun üçün elə bir karkazın qurursan, belə deyim, musiqinin. O, yəni, o fitrətdəndir də. Ruslardır, bir şən, ya da dar, nə bilim. Əvvəl sözləri yazırsa, sonra ona uyğun musiqi fikirləşirsə, yoxsa ikisi bir arada gəlir? Yox, ikisi bir arada gəlir. Həm söz, həm musiqi. Çünki onlar tamamlanmalıdır da. Yəni, mən sözü fikirləşirəm ki, məsələn, bu hansı muğamın üstündə daha yaxşı olar? Məsələn, şur olsun, müxalif olsun və yaxud səygah muğamın üstündə olsun. İndi mən ən çox şurdadır da, məndə belə şey deyil. Başqa, həm müxalifdir, belə şurdur. Şurada ki, hamı oxuyur da, şirindir deyən hamı oxuyur. Başqa müğənnilər, bəstəkarlar səndən söz istəyirlərmi və yazırsan mı? Yəni, əməkdaşlıq elədiklərim var. Bəli, Arif Səlimovu salamlayıram burada. Arif Səlimovu bir get ifası vermişdim, söz musiqisi mənə aiddir. Müğənnilərlə işləyirik, başqa gənc müğənnilərə də vermişəm. Get, adı... Get, adı belə idi. Get, geri yol qalmadı. Get, kimsə könlümü almadı.
Kızın oxuyub. Hə, oxuyub, oxuyub. Sınıf verilişdə olub. Hə, bizim verilişdə olub belə bir ki, məsələn. Təklif kimlə gəldi? Siz mi təklif elədiniz yoxsa özün müraciət etdiniz? Yox, Arif çox uzun illərdir məndən bir söz deyildi ki, o da çox yaradıcı insandır, bilirsiniz də. Yəni, bilirəm. Bəli, oyuncu da mahnılar yazır, ona görə maraqlı. Öz bəstəkardır, böyük bəstəkardır axı o. Hə, böyük bəstəkardır. Sözlərini özü yazmır mahnılarının. Mən bilən sözlərini də özü yazır. Sözləri elələri var, ola bilir, amma elələri var, özü yazır, ancaq elələri var, şairlərdən qiraət edir, oxuyur, belə. Ən çox Arif Səlimov bəstəkar və müğənni kimi tanınır. Yəni söz bir o qədər deyil. Bəli, gözəl ürəyi də var, gözəl sesi də var. Hə, salamlayıram, Arifi çox sevirəm. Bəli, çox gözəl. Çox gözəl, istedadlı, yaradıcı adamdır. Çox yaradıcı adamdır. Bir də içdən oxuyan adamdır. Mən sevirəm elə adamlar ki, o insan gərək o sözü özü kimi yaşayıb desin. Hə, məsələn, var söz ki, hə deyir, uzaqlarda san tutalım, uzaqlarda sözüdür. Belə deyir ki, uzaqlardasın, elə belə buradasın, heç uzaqda dövsən. Yəni, elə şeylər var ki, həqiqət o sözü özü ki, məsələn, həyat gözəldir, yaşamaq lazımdır. Həyat elə deyəsən ki, doğrudan da həyat gözəldir, insanlara stimul versin. Bu nə məsələdir? Yaydır deyə belə biraz elə bir kül almışsan? Yox, mən ümumiyyətə efirdə də biraz... 6 kilo deyirlər, adam çox düşür, nə bilim, biraz çəkir. Yəni, mənim gözüm səncə kameradır? Yox, kameradan da gözəl görür gözlərimiz. Çünki biz artıq uzun illərdə dostluğumuz var. Sadəcə bir neçə vaxtı görmüşsün, mənə bəlkə edirəm, elə göz bizə deyir ki, kökəlmişəm. Bir də həmşə qaray belə tünt faldalarda istifadə edirəm. Mənim gözümdən heç nə qaçmır. Və ən gözəli? Əsas odur ki, sevənlər elə bu cür də sevəcəyim. Şuuraltı öz-özünü yönəldir ki, bu belədir də, amma boynunu almır. Deyirəm, bəlkə bu məsələyə biraz başqa yönündən baxaq. Hə, arıqlatmaq istəyirsən, Ramil. Hə, mikrofonu götür, zəhmət olmasa. Çünki Ramil bəy, bizim efirimizdə çox peşəkar dietoloqlar qonaq olur və əgər belə bir fikriniz varsa, belə bir baxıram ki, elə fikri yoxdur, amma... Yoxdur, məsələn... Xanım o yolu gətirmək istəyir elə. Məsələn, mən deyirəm ki... Məsələn, mən deyirəm ki, mən əvvəl daha köküydüm, kiloluydum və mən yavaş-yavaş bir az arıqladım, sonra gördüm ki, arıqlama mənə yaraşmır. Zacınızdan da elə. Çox arıqlamaq yaraşmır. Baxmayaraq ki, zamanında yetərincə arıq olmuşam. Çünki milli rəqs qrupunda ifa edirdim, idmanla məşğul idim. Amma sonradan bəzi əməliyyatlar oldu ki, sağlamlığına əlaqədar. Və sonra o, biraz-biraz bilirsiniz ki, hansısa problemlər yaşadır. Amma bugün mən sağlamamsa, mən bura qədər özümü burada saxlaya bilmişəmsə, buna min şükür. Düzdür, çoxları indi çox söz deyə bilər. O, efirdə o boyda adam olmur. A, efirdə bu boyda söz sahibləri var. Yəni, sözümün ağırlığı kilom onun yanında bap-bap balaca qalır. Yəni, bunu bilərsiniz. Məndə elə deyir bir ya. Məndə elə deyir bir. Səndə də elə deyir. Söz əhli yamaq. Yox, hədə, sən məni... Yəni, mən bir aparıcı kimi, telejurnalist kimi deyirəm, amma sən söz xiridarısan. Mən öncə sözü işlətdim. Xiridar sözü alıcısıdır. Çox adamlar bunu bilmirlər, Sayın xanım. Bir söz üzr istəyirəm, yəni pis başa düşməyin. Deyirək ki, məclisdə oluruq, deyirək xiridarlar gəlsin. Deyirəm ki, düzdür, ən gözə xiridar bizik. Çünki biz sözü qəbul edə bilmirik. Yaxşı söz, pis söz nədir, fikir nədir? Alıcı. Alıcı. Xiridar alıcı deməkdir. Alıcı. Sözün alıcısı deməkdir. Ancaq biz söz ustadları yox. Çox xaric edəm, bu aparacılar. Amma yaxşı sözü də o da var da, yaxşı sözü də alansız. Əlbəttə, ancaq xiridar kimi təqdim edirlər toy məclislərində. Görsən, deyirlər, xiridarlar gəlsin. Deyirəm, xiridar bizi dinləyəndir, söz alıcısı. Bəli. Biz söz ustadları yox. Yəni, biz usta deyirlər. Usta deyirəm, biz rəqsans döyürük, biz matarist döyürük usta deyə sözdə. Onlar da sənətkar, təbii ki, sənətkarlıq Allahdan. Nə desinlər sizə, Rəmin? Söz ustadları. Söz ustadları. Qısa fasilədən sonra davam edəcək söhbətimizə və arıqlama seansımız olacaq. Baxaq görək. Bunu necə edəcəyi odur ki, bizi izləyin. Kimi arıqlama seansımıza başlayırıq. Əlbəttə ki, bunu biz tək başına edə bilmərik.
ən yaxşı, ən məsləhətli tərəvəz kaxıdır. Qadınlar ana olandan sonra mizacları dəyişir. Özümü bəstəkar kimi adlandırmaq istəyirəm, çünki müəllimlərim falan baxır burada. Biraz daha çalışıram bəstəkar olmaq üçün. Mahnı yazılanı doğulanda artıq bilir ki, bunun sahibi kimdir? Ancaq təhsili mütləqdir. Mən istəyirəm təhsil alım. Müğənni toyda müxtələşə bilər, amma toy üçün müxtələşə bilər. Toy başqa şeydir, təhsil başqa şeydir. Mahlar çoxdur. Azərbaycan o qədər gözəl mahlı, klassik mahları var ki, sadəcə onlara qulaq asan yoxdur. Karma sözü ümumiyyətlə hərəkət deməkdir. Eyni tarixdə doğulan nə qədər insan var, amma ayrı-ayrı həyatlar yaşayırlar. Çünki əməlləri fərqlidir. Hərdən elə bilirəm ki, yəni doğrudan da özüm üçün yaxşı almıram. Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Pillərimiz ərimir. O bölgələr var harda pillər yığılır, lokallaşmış pillər ümumiyyətlə parçalanmır. Nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Bacarığımız varsa bunu göstərmək lazımdır. Davam edirik əziz tamaşaçılar. Qısa aradan sonra buradayıq və əlbəttə ki söz verdiyimiz kimi arıqlama seansımıza başlayırıq. Əlbəttə ki bunu biz tək başına edə bilmərik. Bunun da ustadları var. Bəli, ustadları var. Necə ki söz ustadı var, elə də yeməyə diqqət ustadı var. Ona da dietoloq deyilir. Bəli, Afaq xanım bizimlə bərabərdir. Afaq xanım, sabahınız xeyir olsun. Necəsiz? Salam. Hamınızı salamlayıram. Xoş gəlmisiniz. Salam, gəlin, xoş gördük. Buyur gəl əyləş. Buyurun. Afaq xanım. Bəli. Adətən cəmaət qışda xəngəlləri, düşpərələri, qutabları yeyir, kökəlir. Yayda da ki, tərliyə arıqlayır. İndi necədir? Baxırsınız yəqin ki, şəhər sakinlərimizə və necədir vəziyyət? Bəli, bəli. Vəziyyət belədir ki, hamı indi hal-hazırda arıqlamaq fikrindədir. Aha. Hamı özünə baxır, hamı artıq çimərliyə gedir, deyir, bədənim ideal formada olmalıdır, ona görə bu bizdə qanundur. Hə, mən bir şey dedim. Dedim, tərliyə arıqlayır. İndi cəmaat oturur istidə belə-belə tərliyir, elə bir ki, arıqlayır. Arıqlayır mı? Yox. Aha, gəlin bu haqda danışaq. Tərləmək mi insanı arıqladır, yoxsa nədir arıqladan? Yox, siz ümumiyyətlə mütləq şəkildə idmanla məşğul olmalısınız ki, artıq çəkin, artıq kalorilərini atasınız, istifadə edəsiniz artıq onları. Onda əlbəttə ki, arıqlama baş verir. Bəli, bəli, bəli. Çünki tərləmək sadəcə bədəndəki müəyyən su miqdarını bədəndən xaric edir. Bəli, onda bir stəkan su içən kim təzdən gəlir, dolur yerinə. Çünki ondan sonra duş qəbul edirsən, su içirsən, o təzdən... Bilirsiniz necə? İnsanda ümumiyyətlə, bütün insanlarda insan çəki alır və, məsələn, şişkinliyi əmələ gəlir iki faktordan ibarətdir. Birincisi onun bədəndə su çatışmamazlığıdır. İkinci faktor hormon problemləridir. Azərbaycanda indi hal-hazırda mən fikir verirəm iki faktor ikisi də var. Düzünü desəm. Ona görə hamı bu problemləri yaşayır. Ya deyir ki, sudan şişirəm, kökəlirəm, ya deyirlər ki, qarmonların problemidir. Problemi var. Qarmonların hansıdır? Baxın, belə bir məqam var. Afaq xanım, belə bir məqam da var. Adətən, bax, son zamanlarda tez-tez görürəm, yəni reklamlar və s. sosial şəbəkələrdə tanıtım reklamları olur. Xüsusən xanımlar üçün korsetlər satılır. Deyirlər ki, bunu alın və bu korsetlərin sayəsində beliniz incələcək, çəki verəcəksiniz və istədiyiniz bədən quruluşuna sahib ola biləcəksiniz. Bu korsetlər həqiqətən mi, yəni, insanı arıqladır, yoxsa bundan yox, sadəcə biznes məqsədi ilə? Sadəcə biznes məqsədi ilə bu reklamdır. Hı-hı. Çünki insanı bəli, məsələn, siz maraqlı bir, qeyri-adi bir paltar əlbəttə ki giysəniz, o sizin bədəninizi ideal səviyyə salacaq görünüşünə belə baxanda. Ancaq reallıqda soyunandan sonra görürsən ki, bədən necə var idi, bu vəziyyətdə də qalır. O arıqlatmır. Bu korsetlər ümumiyyətlə insanı arıqlatmır. Aha. Buna görə nə lazımdır? Mütləq şəkildə birincisi lazımdır. Ya idman, ya üzgüçülük, ya rəqs dərsləri və arıqlama cihazları. Hər bir rəqs insanı arıqladırmı, yoxsa xüsusi rəqslər var ki, onlarla məşğul olmaq lazımdır? Bilirsiniz, mən sizə deyim, məsələn, milli rəqslərimiz ümumiyyətlə ona, necə sizə deyim, o qədər çox, necə sizə deyim, kalori atmırsınız siz rəqs eləyəndə milli rəqslərimizi. Ancaq ərəb rəqsləri doğrudan da, məsələn, bu bütün əzəlləri demək olar ki, işlədir. Bachata məsləhətlidir, ondan sonra pilates məsləhətlidir, üzgüçülük məsləhət görəm hamıya. Gəlin biraz da yeməklərdən də danışaq.
Bəli. Bayaq bir söz söylədiniz. Dediniz ki, ödəm yaranır insanlarda. Bəli. Şişkinlik. Şişkinlik yaranır, bəli. Toplanır bədəndə və müəyyən, belə deyək, məhsullar var ki, onlardan istifadə edəndə o deyir ki, bədəndən o ödəmi xaric eləyir. Məsələn, nələri biz burdan tamaşaçılarımıza məsləhət görə bilərik? Adətən nədən istifadə edirlər? Məsələn, nanədir, limondur, darçındır, sonra yenə var zəncəfil. Bunlar metabolizmi artırır. Aha. Mən məsləhət görərdim ödəmdə Məkkə gülü çayını. Aha, qırmızı rəngli olur. Bəli, qırmızı belə turşu məzə bir çaydır, çox dadlıdır və məsləhətdir, çünki ödəmdir, şişkinliyidir. Hər şey bədəndə, o, belə bir bilirsiniz necə, və stres də insan yaşatmır, stresi də sakitləşdirir. Ümumiyyətlə, məsləhətdir bir çay. Bir də bəzi, məsələn, bu cür bitki çaylarını... Heç bir problemi yoxdur onun. Bəzi bitki çaylarının deyirlər ki, qədər, yəni bir qədəri var. Məsələn, gündə bir stəkan içmək lazımdır. Çox içəndə ya təzyiqi salır, ya bədəndəki digər mineralları yuyub aparır. Belə bir miqdar varmı? Ki, gündə bu qədər içmək lazımdır. Gündə ümumiyyətlə məsləhət görülür, gündə 2 dəfə, maksimum 3 dəfə insanda, məsələn, şişkinlik çoxdursa, maksimum 3 dəfə içmək olar. Ancaq bir aydan çox onları istifadə etməyə məsləhət görülmür. Fasilə vermək lazımdır. Bəli, mütləq şəkildə. Bəs, bax, biz ötən proqramlarımızda sizinlə söhbət eləyəndə dediniz ki, meyvələr günorta saat 3-4-ə qədər yeyilə bilər, yaşıl çay yenə axşama qədər içilə bilər, axşam içilə bilməz. Yaxşı, bu millət axşam neynəsin? Tərəvəzlə nə olsun? Ümumiyyətlə, ən yaxşı, ən məsləhətli tərəvəz kaxıdır. Çünki gecə hərə otursun bir kaxı yesin. Kaxı, pomidor, xiyar. Ət də yemək olar. Niyə olmaz? Mən heç kimi heç kimə məsləhət görmürəm pəhrizi və ümumiyyətlə pəhrizə heç bir xəstəmə otuzdurmuram. Mən həmişə düz qidalanmağa məsləhət görürəm və axşamlar ət yemək olar, balıq yemək olar, yanında tərəvəzləri pişmiş vəziyyətdə, məsələn, közdə olan tərəvəzləri rahat onlarla qidalanmaq olur. Problemsiz. Saat neçə qədər? Saat çalışın ki, saat 7-dən gec olmasın son yemək. Çünki siz son qidalanma olmalıdır 3 saat qabaqcadan yuxudan. Nəzərə almaq lazımdır onu. Neçədə? Yox. Yatmazdan 3 saat əvvəl yemək lazımdır. Yatmamışdan qabaq 3 saat olmalıdır. Əgər bu gecə saat 3-də yatırsaz, gecə 1-də yeyə bilər. Yox, metabolizm ümumiyyətlə saat 7-dən sonra, biz necə bu, bəli, yavaş-yavaş olur. Ona bəs bu, bax, şov aləminin adamları, bəzi növbədə olan adamlar, incəsənətdə olanlar, teatrda, kinoda olanlar, bunlar bir də görsə, onların saati yoxdur. Tam razıyam. Ona görə də onları yüngül qidalanır, yüngül yeməklər. Yəni, amma yüngül qidalanmaq lazım, bunu demək istədim. Yəni, ət, bax, Afaq xanım çox gözəl sadaladı da. Dedi ki, tərəvəzlər və ət yemək olar. Yəni, bu kök etmir çünki. Elə deyilmi? Ət çünki proteindir. Bəli, bu bədəndə proteindir. Yığılıb qalmır, bir yağa çevrilmir. Yəni, acımısısa gecələr, çalışın ki, soyutma şəklində olsa daha yaxşı olar. Soyutma ətdir, toyuq ətidir, balıq ümumiyyət daha faydalı ola bilər, balıq qəbul eləsəz. Onun da yanında yenidə soyutma və yaxud da ki, közlənmiş tərəvəzləri qoyursunuz, yiyirsiniz, çox da qəşəng doyacaqsınız da, kökəlməyə. Sadəcə yanında çörək yemeyin də. Bu, mən bildiyim qədər ilə bir neçə buna qabaq, yetərincə siz kilolu olmuşsunuz. İlk nədən başlamışsınız? Bax, tamaşaçılara ilk nədən başlamaq lazımdır? Düz qidalamaqdan. O mütləq şəkildə. Nələri ümumiyyətlə çıxardı axı rasiondan? Gəlin bundan başlayaq. Çörəyi. Çörək çıxdı. Çörək, şirniyyat. Şirniyyat çıxdı. Duz. Duz. Duz da çıxdı. Bəli. Hər şey kəmçirin olmalıdır. Ağlar. Duzsuz yiyə bilmərəm mən. Çörək yemirəm, ancaq duz yiyəm. Siz ədviyyatları daha çox istifadə edin. Nə qədər duzu? Ədviyyat. Bəli. Mikrofonu götürün, zəhmət olmasa. Mikrofon verin, ha? Ədviyyatlardan istifadə edin. Mən elə kök görsənəm, gözünüzə bax, indi Ramin bəy, mən biraz da şişirdirəm söhbəti. Sayqa xanım, Afaq xanımı dəvət eləməsən qabaq, bir giriş olsun deyə sizi atdı ortaya ki. Özümü də, özümü kənara qoymuram, özümü də. Onu elə çəki almışsınız deyə. Mən incimiyim deyə, küsmüyüm deyir Sayqa xanım. Yox, mən bir siz nəyə bilmək istəyirəm. Bax, məsələn, vaxtsız indi, bax, deyirdi, aktorlardır, müğənnilərdir, məsələn, vaxtı olmaz, indi haçan düşünür, ki, yer, yeməz və yaxud elə gedir, halsız olar, gedir, elə də yatar. Ümumiyyətlə, qidalanmaq və qidalanmamaq, necə qidalanıb və qidalanmamaq olar ki, yəni, ümumiyyətlə, çəkid normada qalasan.
Bilirsiniz necə? Ya yeyəsən az-az yeyəsiz, məsələn, hansı bayaq dediniz, sadaladınız. Və ümumiyyətlə, mən elə bir mayədən çox istifadə edirəm, məsələn, sudan. Deyirəm, şirini vəbşi olmaz, soklar olmaz da belə. Düzdür. Bəli. Qazirovka, nə bilim, belə şeylər də olmaz. Bəli, bəli. Mən indi başa düşdüm ki, mən nədən çörək əlimi bulmamazıq, şimeydi. Kilo almaq məsələsi. O deyən var. Hə, indi nədən başlayaq? Ondan başlayaq ki, mən ümumiyyətlə hamıya məsləhət görürəm ki, heç olmasa gündə ən azı 3 dəfə insan qidalanmalıdır. Məsələn, səhər yeməyi. Hamı deyir, çay, bal, qaymaq, hər şey ilə olmaz. Birincisi, çörəyi yığışdırın. Ya da çörək girsinizsə, pəhriz çörəklər indi hal-hazırda satılır. Glütensiz. Özümüz də bişirə bilirik. Siz özünüz də əlbəttə ki, bişirə bilərsiniz. Çox gözəl, o qədər reseplər internetdə vurmaq olur, o qədər var ki, çox tatlıdırlar özləri. Bu bir, qaymaq cüzi miqdarda, bal, şəkər olan insanlara ümumiyyətlə bal məsləhət görmək üçün şəkəri artırır. Bu bir, bu da hormondur. O da effektiv olaraq, məsələn, hamı deyir ki, mənim yanıma indi hal-hazırda xəstələr gəlir, deyir, mən saat 5-də dururam namaza, məsələn, namaz qılan insanlar. Sonra yatıram səhər, dururam saat 9-da, görürəm ki, çörü yiyəndən sonra başlayıram köpməyə. Mən də başa sala bilmirəm ki, siz oyananda sizinlə birlikdə kortizol hormonu elə bir oyanır və siz heç olmasa bir az çörək yeməlisiniz ki, səhər yuxudan duranda siz çörəyinizi yiyib sonra yata bilərsiniz. Sadəcə onun öz vaxtı var, hər şeyin öz vaxtı var. Hormonların da bədəndə oyanma vaxtı var. Ona görə onu nəzərə almaq lazımdır. Hormonun bunun nə dəxili var? Belə var. Var, yani. Əlbəttə. Çünki yenə deyirəm, mən dediyim kimi, insan çəki alır, çəki atır. Ancaq hər şey hormon sistemindən ibarət olan bir şeydir. Ondan asılıdır. Onu nəzərə almaq lazımdır mütləq şəkildə. Bədəndəki siz hormonlar. Siz qohum döyürsünüz belə, Sayğı xanım. Yox. Çünki girəndə, xanımı görəndə ilk, dedim, yəqin bu Sayğı xanımın bacısıdır, kiçik bacısıdır. Ha? Rəngüz elə belə oxşuyur. Mən razıyam, qəbul edirəm. Mən razıyam. Göhər xanımı da qəbul edirəm, onu da Günel də hamını qəbul edirəm. Bəli, bir qonağımız daha var, gəlin onu da qarşılayaq. Bəli, o da gəlsin, sonra maraqlı söhbətlərimizə davam eləyəcəyik. Çünki Göhər xanımdan hələ öyrənəcəyimiz çox maraqlı nüanslar var. Göhər xanım hələ saxlamışıq, gəlin biraz. Bayaq bir söz işlətdi, dedi, o sizin mizacınızla bağlıdır. Köklük məsələsi. Ona görə çox maraqlıdır bu. Mənə bunu da mütləq soruşacağım. İndi isə, əziz tamaşaçılar, istəyərdim ki, çox istedadlı bir piyanoçu və bəstəkar, onun mahnıları da son zamanlar çox populyar bizim sevilən sənətçilərimiz tərəfindən ifa olunub, onu təqdim eləyim və onu da dəvət eləyək, söhbətimizə qoşulsun. Murad İsmailov bizimlə bərabərdir. Murad, sabahın xeyir olsun, xoş gəlmişsən. Salam. Necəsən? Sabahınız xeyir olsun, minnətdar. Salam. Salam. Xoş gəldiniz, sabahınız xeyirli olsun. Sabahınız xeyir. Necəsiz? Sağ olun, siz təşəkkür edirəm. Yayla belə aranız necədir? İstirahət edə bilirsiniz, yoxsa yenə siz də studiyalarda sonra edirik, iş başında? İstirahət edirik, həm bizim işimiz musiqi olduğu üçün həm istirahət işimiz, həm işimiz elə iş necə deyirlər, həm yorduruq, həm istirahət edirik. Çox qəribədir ki, baxın, musiqi ilə məşğul olanlar ən çox studiyada çox uzun saatlarını gecə özə ki, daha çox gecələr olurlardı. Bir də görsən, axşamdan səhərə qədər gecələr olurlardı. İşləyirlər və işlədikcə də acıyırlar, yemək yeyirlər də, nə isə atışdırırlar, yemək yeyirlər, çay, yuxusuz qalsınlar deyənə kofi içirlər. Hörmətli dietoloq, amma maşallah yaxşıdır. Metabolizmi yaxşıdır. Demək ki, söhbət arıqlayıb kökəlməkdən getmir. Əgər sənin... Metabolizmdə problemi yoxdursa, qarmanal sistemi yaxşı işləyirsə, heç bir problemi yoxdursa, hərdən bir tez-tez siz, məsələn, görüşürsünüz cürbəcür insanlarla, görürsünüz ki, insan bütün günü yiyir, heç pəhriz saxlamır. Ancaq görürsünüz ki, kökəlmir. Səbəbi metabolizm idealdır. Ona görə... Mən də görəndə çox vaxt deyirlər, sən bu qədər yiyirsən, bu boyda iştahla və s. amma... Nəyəm? Götürün mikrofonu zəhmət olmasa. Çünki siz safravi mizacısınız. Onu hardan bilmirsiniz? Sizin xarici görünüşünüzdən bəy dəməvi mizacıdır, qan ünsürü, kiloya meyillidir, yorulan kimi gözləri qanlaşır, soğana şişkinlik verir. Mən nə mizacıyam? Zaten kilo. Siz safravi, od ünsürü. Siz nə qədər yesəz də kökələ bilməzsiniz. Metabolizmanız güclüdür. Mədə altı öç suyu güclü orada ifraz edir bədəndə. Ona görə safravi mizacları quruluş olaraq
kök safra bir de soğudavi mizacılar köklüyə meyilli deyillər. Onun ancaq görünüşə görə müəyyən edirsək, yoxsa görünür, o da tarix və s. Yox, yox, o İbn Sina'dan gəlib, elmdir. O dərin bir elmdir, mizac İbn Sina'dan gəlib və o ilk bəli, yəni analizi görünüşə görə edirik. Görünüş, çiyinlər, bədən quruluşu, xarakter, xasiyyət, üz quruluşu, hətta çox dərinliklər var orada. Sonra qidalar var orada. Hansı mizac, hansı ünsürü, hansı qidalar amma icazə verir. Amma mən vəhşi kimiysəm, mən kökələrəm valla. O qədər diqqət edirəm ki, biraz artıq yiyən kimi tez keçirəm. Kilo təzən. Son zamanlar insanların bu yeməklərin qəmoları dəyişdiyi üçün qidaların insanlarda kilo artışı gedir, gəlir. Amma mizac olaraq hər kəs o öz ünsürünə uyğun necə qidalandığı, məsələn, isti mizacdır, ona isti mizaclı qidalar olmaz. Baldır, bu isti mizaclı əncirdir. Murad, o mizac məsələsində hansı mizacdır? Sakit oturub dəməvi mizacına daha çox, torpaq ünsürünə daha çox onun oxşur. Amma Ramin bəyənki bir baş mizaca özünü. Çünki mizaclar belə bir şeydir də. Anadan doğuluruq, o bizim taleyimizdir. Biz o ünsür, ot, su, hava, torpaq, dörd element. Biz ondan dünyaya gəlirik. Amma zaman içində mizac nə olur? Əyilmələr yaşayır başqa mizaclara. Bu haqda danışacağıq, amma qısa bir araya, fasiləyə ayrılırıq. Daha sonra buradayıq. Qadınlar ana olandan sonra mizacları dəyişir. Özümü bəstəkar kimi adlandırmaq istəyirəm, çünki müəllimlərim falan baxır burada. Biraz daha çalışıram bəstəkar olmaq üçün. Mahnı yazılanı doğulanda artıq bilir ki, bunun sahibi kimdir? Ancaq təhsili mütləqdir. Mən də istəyirəm təhsil alım. Müğənni toyda müxtələşə bilər, amma toy üçün müxtələşə bilər. Toy başqa şeydir, təhsil başqa şeydir. Mahlar çoxdur. Azərbaycanın o qədər gözəl mahlı, klassik mahları var ki, sadəcə onlara qulaq asan yoxdur. Karma sözü ümumiyyətlə hərəkət deməkdir. Eyni tarixdə doğulan nə qədər insan var, amma ayrı-ayrı həyatlar yaşayırlar. Çünki əməlləri fərqlidir. Hərdən elə bilirəm ki, yəni doğrudan da özüm üçün yaxşı almıram. Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Pillərimiz ərimir. O bölgələr var, harada pillər yığılır, lokallaşmış pillər ümumiyyətlə parçalanmır. Nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Bacarığımız varsa bunu göstərmək lazımdır. Davam edirik əziz tamaşaçılar və fasilədən əvvəl çox maraqlı bir mövzu açıldı. Gövhər xanım bizim mizaclarımızı açıqladı. Müəyyənləşdirdi. Və deməli, Sayqa xanımda mizac nə idi? Sayqa xanımın, bilirsiniz necədir mizacın, mən sizə deyəcəm, niyə görə Sayqa xanımda tam deyə bilmirəm. Aha. Mən onun biraz cavanlıq şəkillərini görməliyəm, uşaqlıq şəkillərini görməliyəm. Çünki onda nə idi, indi deyiləyəm, yəni? Onda balqanın mizacıdır, suyun sürüdür, balqan mizacı. Yəni ki, onda çox arıq olmuşam, hə? Bax, orada bilirsiniz, qadınlar ana olandan sonra mizacları dəyişir. Necə mizacı dəyişir? Mizac dörd ünsürdür və sağdan, soldan qonşular var. İstilik, soğukluq, nəmlilik və quruluq baxımından. Ona görə də, əgər qadınlar, məsəl üçün, dəməvi mizacları çox kiloya meyillidirlər, yəni sevirlər, yeməyi zaten sevirlər, kiloya da meyillidirlər. Aşırı kilo alanda dəməvi mizacı balqami mizacına kayma yaşayır, əyilmə yaşayır. Bəzən görərsiniz bir insan deyər ki, mən gənclikdə heç belə deyildim. Həm ruhsal durumu dəyişir, həm fiziksel durumu, həm psixoloji durumu. Deyir, mən əvvəl belə deyildim. Bəli. Niyə? Çünki öz ana mizac. Ana mizac zaten dəyişmir, o qalır. Amma ana mizacdan əyilmə gedir başqa mizaca, o başqa bir ruh halına dönür. O əyilməyə səbəb olan nə olur bəs? Əyilməyə səbəb olan bax qidalar, tək yediyimiz, içdiyimiz deyilər, duyğusal qidalar, psixoloji, baxdığımız filmlər, məsələn, keçirdiyimiz hisslər, dinlədiyimiz musiqilər, yaşadığımız olaylar. Və görərsiz, məsələn, Allah göstərməsin, ana övladını, qəlbini bir gecədə saç ağarar. Nə olur? Orada sovda xıltı qalxır bədəndə, sovda torpaq ünsürü qalxır və direkt saçlar ağarmağa başlayır. İnsanlar ümumiyyətlə fikir versəz, yaşlandıqca nə olurlar? Ətin tökürlər, dişlərin tökürlər. Torpağa gedir. Çünki uşaq doğulur balqan mizacı. Gözü bütün uşaqlar yumrudur. Orta dövr gəlir, uşaqlar daha bir mehriban, oynayan olur. Çünki dəməvi mizacını yaşayırlar dövr olaraq. Ərgənlikdə gəlir safra, safravilik, sərtlik, safra, lider olmaq, öz sözünü demək və qocalır üzü torpağa və torpaqlaşır, sovdalaşır. Və hər mizacın da ayrıca torpaq çəkir. Hər mizacın təkcə bədənsəl deyil, fiziksəl,
ruhsal özellikler var. Hatta biz uşaqlara, məsələn, valideynlere gələndə peşə seçimində də məsləhət görürük ki, hansı mizac, hansı peşədə necə işləyə bilər. Çünki bu onun temperamentidir. Məsələn, bizim bu yanxınlarda Azərbaycanda ilk dəfə mizac təlimimiz oldu. Bu ilk oldu Azərbaycanda. Ən çox qatılanlar kim idi? Müəllimlər, adil kadrlar, fizioterapevtlər, hicama ustaları, dietologlar. Niyə görə? Çünki burada biz həm qidalanmadan danışırıq, həm insan psixologiyasından danışırıq, həm pozulmuş psixologiyanı necə toparlaya bilərik. Çünki bu elmi əsasdır. Bu İbn Sina'nın Əl-Qanuni Fit Tibb kitabında bütün bunlar yazılıb. Hətta İngiltərənin, Amerikanın bəzi universitetlərində, tibb universitetlərində İbn Sina'nın kitabları dərsliyə salınıb. Çünki orada niyə görə insanlar məsələn İrana gedirlər müalicəyə? Keçən dəfə bir xanım gəlmişdi. Dedi, 7 il biz bundan öncə İranda mizacla müayinə elədik. Çünki insan, bax, baş barmaq necə bizim bütün barmaq izimiz fərqlidir, insanlar hamısı fərqlidir. Bir dərmanı eyni insana vermək olmaz. Məsələn, su mizacına, su çox gözəldir, həqiqətən insanı zəiflədir. Amma su ünsürlü insan su içdikcə onun zəhərinə dönər. Çünki bu bədən zaten su var, mizac su ünsürüdür və bu sudan daha da şişir. Mən bu işləri bilmədən öncə bir tanışım var idi, mənə deyirdi ki, mən su içirəm, şişirəm. Və mən ona irad tuturdum ki, elə şey ola bilməz, nədə hamısı sudan, günə 2 litr su. Sonra bu mizacı öyrənəndən sonra dedim ona ki, bağışla, mən səni anladım. Sənə su olmaz, çünki sənin su zərərindir, o sənin zərərinədir, səni daha da ödəmləşdirir, daha da şişirdir səni, çünki ana mizacın səni su ünsürdür. Olar sizə bir sual verir. Buyurun. Bunun təhsilini harada alırsınız? İran və Türkiyə. Türkiyədə? Türkiyə və İran, bəli. Çünki mizac elmini araşdırır İbn Sina. Çünki İran, məsəl üçün, Sovda, İran sevdavi mizacı deyir. Bunların, biz inanırsınız, təlimin 3 günü ancaq insan anatomiyasını keçirik. Ki insan anatomiyasında proses necə gedir? O yediyimiz, bayağı, içdiyimiz biz, qidalar hansı mizacı bəsləyir? Rusiyada nəyin təhsilini almış? Rusiyada numarologiya. Numarologiya ustası o Rusiyada. Aha, bayaq Ramil bəy gözə öyrənirdi. Qısa fasiləyə biz ayrılanda maraqlı bir sual verdi. Dedi ki, onu efirə qayıdanda danışarıq ki, tamaşaçılarımız üçün də maraqlıdır. Bəs bu mizacların hansı daha yaxşı hesab olunur, hansılar isə mənfi hesab olunur? Burada mənfi, müsbət söhbəti ola bilməz. Yəni, dünya 4 elementin üzərində yaradıb. Yaradan insan odu, torpağı, suyu, havanı yaradıb. Birinin biri olmasa, həyat olmaz. Yəni, bütün dünya su mizacı olsa, nə olar? Bütün dünya safra mizacı olsa, yaradan bu dünyanı dəngədə qurmaq üçün fəsillər də mizac üzərində qurulub. Yaz fəsli dəməvini, yay fəsli safranı, payız fəsli sovdanı, qış fəsli də balqam, yəni su mizacını təmsil edir. İsti quru, isti nəm, soyuq quru, soyuq nəm. Burada artıq insanın xarakterləri də var. Məsələn, ilk münasibətlərdə, evliliklərdə çox önəmlidir. Neçə dənə olub ki, artıq ailə dağılmaq üzrədir. Biz burada heç bir terapiya eləməmişik. Sadəcə xanıma demişik ki, bax, sənin yoldaşın bu tip insandır. Bunun xarakterində budur və sən ya bunu qəbul et, ya da bunu necə yumşalda bilərsə, onun yollarını məsələn öyrənmişik və ondan sonra o qədər rahatlayıb, deyir, mən artıq onu başa düşürəm. Bax, bu bizim dünyaya gələrək... O mizaclar gələrək... arasında var mı? Məsələn, bununla bu uyğun gələr evlilikdə. Eynən, əlbəttə ki, var. Bəs boşananların hələ çox soyuqla isti mizacların bir araya gəlməsidir. Çünki isti mizaclar hərəkətlidir, temperamentlidir, yüksək temperamentlidir. Soyuq mizaclar daha asta gəlir. Yəni, soyuqla isti olmaz. Anlamırlar bir-birlərini. İsti istiyilə gəlməlidir, soyuq. O nəmlər nə idi? Biri soyuq nəmdir, biri isti nəmdir. Biri quru nəmdir, biri orada da isti nəmdən isti nəm bir yeri. Məsələn, nəm mizaclar biraz, bax, məsələn, xanım dəməvi mizacıdır. Mən odam, suyam, havayam, hansından mən? Havayam, boşum. Mən olmasam nəfəs ala bilmək, biləsiniz. Hava baxı necə birisidir? Havanın üzərinə getsəz nə olar? Bir otağa basıb, basqılasaz, partlayar. Hava yayılmalıdır. Hava bir işdə oturub səhərdən axşama kimi işləyə bilmir. Yəni, hakimiyyət altında, iş seçimlərində deyirik. Hava, sərbəst. Hava girdiyi ortamda orada o insan görünür. Çünki niyə görə danışığı, özünü aparsa. Aygün Kəzmova. Nə qədər əməliyyatlar eləyir, amma dəməvi mizacıdır. Balqami və sovdavi, torpaq və su. İsti mizaclar isə dəməvi və safravi mizaclar. Özəlliklə dəməvi mizacları qanla bağlı problem yaşayır. Məsələn, yoruldu, gözü qanla təhlir. İndi Aygün xanım da hansıdır? Dəməvi. Dəməvi, yəni isti mizacdır. İsti mizacdır, bəli. O, yəni nə qədər əməliyyat olsa eləsə da... Əməliyyat eləsə də yerindədir. Və görürsünüz, bax, mən niyə görə Aygün Kəzmova dedim, o tipdə insanlardır dəməvi mizacılar. Hə, çünki mən sizin çıxışlarınıza baxmışam bir çoxuna. Deməli,
Prinsessa Diana'nı. Yani daha çok popüler adamların üzerinde kurursuz söhbəti. Zaten insan ki onu başa, bilir ki, başa düşsün. O şeyler mende de var mesela. Mesela çünkü hicama son zamanlar çok dəbdədi. Hakikaten doğrudan da gözeldi. Ama soyuq mizaclara hicama eləmək olar mı? Olmaz. Yani ne maksimum hatun? Bir dənə. Bu insan zaten soyuq. Mən sevmirəm məsələn hicamı. Mənə çok təklif ediblər. Olar. Siz olar. Bəs mən soyuq deyildi. Yok, işçisiz. Mən bir qan mizacın olar. Mən safranam da, yox. Hanım özü bir mənfidir. Deməli mizaclarına lazım eləmək. Çünki o bax hava deyirik. Mənim mütləq lazımdır. La mütləq. Çünki özəlliklə yaz aylarında hava deməli mizacı havadır, düzdür. Havanın bədəndəki qarşılığı qandır. O yüzden o insanlar yüzleri qızarır, yanaqları qızarır, gözləri qızarır, gözlərim qızarır. Mən də deyirəm yuxusuzluqdandır. Kürəkləri enlidir, çiyinlər enlidir, bədən enlidir, kiloya meyillidir, yuxuya meyillidir, yeməyi sevir. Şeir, sənət, sənət. Nə vaxtdan gelsen yatıb. İstidir. İstidir, deməvidir. Şeir, sənət insanlar. Mesela riyaziyyatı sevməzlər, deməvilər. Onlar ancaq, ümumiyyətlə, şov biznesə baxanın 90%-ı. Riyaziyyatı sevmişəm. Sonra yani yüksək dərəcədə götürük qabiliyyətlər. Ədəbiyyat sevdim. Ədəbiyyat. Deməvi ancaq ədəbiyyata yönelir. Məndə safran soyuq deyildi. Safra istidir. Safra isti və qurudur. Sərt. Tamam. Daha sərtdir. Siz demişsiniz, mən deməviyim. Məsələn, mən ömrü boyu riyaziyyat, valla, mənim üçün çox sevirdim. Ancaq şeirdi, ədəbiyyat məni idi. O, bilsiniz necədir? Kilo bir, yox. O sahədə işləmək məsələsidir. Yəni bir dəməvi gedib riyaziyyat müəllimi və yaxud da ki mühasibatlıqda işləyə bilmir. Onluq deyil yəni o sıfır rəqəmlərlə, həndəsi yerlərlə işləmək. Çünki onların işi şeir və ədəbiyyatdır. Səhnədir, incə sənətdir. İncə sənət xadimlərinin 90% hamı da daxil Murad gələndən oturubdu. Bəli. Söz deyil. Murad... O sovda mizacıdır. O dinləyir və analiz edir. İndi hələ ki analiz vaxtı deyil Murad. İndi danışma vaxtı da analiz. Bəli, analizdən sonra. Olur. Murad, hoş gördük bir daha səni. Hoş gördük. Və biz səni uzun müddət piyanoçu kimi izləyirdik efirlərdə, səhnələrdə bizim sevilən sənətçilərimizlə bərabər onları müşahidə edirdin. Və sonra birdən-birə sənin həm də bəstələrini biz dinləməyə başladıq. Bəstəkarlıq bu əvvəldən var idimi, yoxsa sonradan mı gördün ki, bu səndə alınır və başladın məşğul olmağa? Mən hər kəsi salamlayıram, sizə salamlayıram. Bugün çox gözəl görsənirsiniz, yaxşı görsənirsiniz. İnşallah günümüzə xoş başlayaq hər birimiz. Bu mənə gəlir ki, bir vericidir. Sonradan bunu akademik səviyyədə gəlib çıxartmaq üçün mütləq təhsil almaq lazımdır. Mən belə düşünürəm. Və mən İncəsənət Universitetində oxudum və fərqli bir fakültədə təhsil aldım, amma musiqinin təhsilini aldım. Daha sonra Dövlət Televiziyasında bəzi səhnələr aldım, daha da puxtələşdim. Bugünkü gün gözəl sənətkarlarımızla işləyirəm, çalışıram. Bunun əlavə də bildiyiniz qədərilə Türk mediasında, Türk musiqiçiləri ilə Haluk Levent-dir, Sərpil Tamurdu, aktrisa Işıl İzəsoydu. Bunların Bakıya dəvəti zamanı mən buna Azərbaycan bəstəkar musiqilərini oxutdurmuşam Azərbaycan dilində. Və onlar da öz şəxsi profillərində, hesablarında bunu paylaşıb və aktuallaşdırılıb. Mən musiqini belə deyərdim ki, birinci növbədə insanın öz canında olmalıdır. Necə ki, siz, məsəl üçün, sizin bugünkü gün izləyirik birbirimizi biz sosial mediyada. Baxıram, oxuyursunuz, çünki uşaqlıqdan gələn bir şeydir də bu, yəni sonradan oxumağa meyilli ola bilərsən, amma bunu bu təhdil edib çıxarda bilməzsən. Bu adamın sluh deyirlər rus dilində, Azərbaycanda musiqi duyumu deyirlər. Musiqi duyumunuz var deyə, yəni belə olub, belə başlamışam. Təbii ki, olub sonradan davam etdirmişəm. Kimlərlə çalışmışsan son dönemlərdə? Mən Brilliant xanımla çalışdığını görmüşəm. Son Brilliant Dadaşova idi, dəyərli sənətkarımız. İnşallah gələcəkdə daha yaxşı bir işlərimiz olacaq. Brilliant xanımın özü ilə də bir neçə layihəmiz olacaq, Allah qoysa. Və xalq artisti Raya xanımdan da inşallah bu yaxınlarda gözlənilir, Allah qoysa. İnşallah. Və həm piyanoçu, həm bəstəkar. Bugünlər bəstəkarların demək olar ki, yardan çoxu, bir çoxu daha doğrusu, həm də öz ifalarını hansı müğənniyə verirlər, o şey ala bilmirlər deyə. Bir də görsən, deyir ki, oxuyur, ifa eləyir, amma o mən təsəvvür edib yazdığım var, onu geri ala bilmirəm. Və bu baxımdan bəlkə də indi bu bir bəhanə ola da bilər, olmaya da bilər. Çünki hər müğənni öz içindən keçirdi, öz süzgəcindən keçirdib verir o mahnını da.
bir çoxları özləri öz bəstələrini ifa edirlər. Və təqdimatda da deyirlər ki, mən bəstəkar müğənniyəm. Siz amma piyanoçu, bəstəkar və yaxşı. Növbəti müğənni məsələsi gələcəkmi? Yox, müğənni məsələsi gələ bilməz. Çünki mən bu sahədə heç bir özüm yoxlamamışam, heç yoxlamaq da istəmirəm. Hər kəsin öz işi var. Amma yoxlaya bilərsiniz. Yox, heç düşünmürəm bu barədə. Amma siz çox yaxşı bir mövzuya toxundunuz. Hər bir bəstəkar, bir musiqi... Mən özümü bəstəkar kimi adlandırmaq istəyirəm, çünki müəllimlərim falan baxır burada. Biraz daha çalışıram bəstəkar olmaq üçün. Oxuyacağım, təhsilini alacağım. Amma hər bir bəstəkar... Bizim dostumuz var bugün gənclərlə işləyən, Pərviz, buradan salamlayıram onu, Mahmudov. O da oxuyur, öz musiqilərini verir və bütün musiqiləri hitdir bugünkü gün, hamının dillər əzbəri olduğu məqamlar. Pərvizi salamlayırıq, Pərvizi biz bəstəkarlıqdan əvvəl elə müğənni kimi tanımışıq, Yeni Ulduz layihəsindən. Bəli, hal-hazırda bütün... Çox qəşəngdə səsi var. Bəli, bəli, bəli. Adam yəni, həm oxuyur, həm verir və verdiyi bütün musiqilər hamısı hitdir. Mən özünlə çox yaxın dostluğumuz var bizim. Mən baxıram, deyirəm ki, maşallah, adam həm özü oxuyur. Bir bəstəkar bir mahnı yazanda, və yaxud mən bir mahnı yazanda öz adımdan danışıram. Məsələn, Bülənd xanıma bir mahnı verirəm, və yaxud da Röya xanıma bir mahnı verirəm və digər musiqçilərə. Bu mahnı yazılanda adamın gözündə canlanır ki, bu mahnı kimdə daha yaxşı alınar. Mənə elə yazılır mahnı. Yəni, bu mahnı yazım, tutulduğum qırağa Lordil deyirlər. Sonra kiməsə verirəm, oxuyar, elə bir şey yoxdur. Bu mahnı yazılanı doğulanda artıq bilir ki, bunun sahibi kimdir. Və mən musiqini yazanda, onun ifa tərzində, onun oxunuşunda kimsə canlandırıb yazıram. Ancaq təhsili mütləqdir. Mən də istəyərim, təhsil alım. Müğənni toyda müxtələşə bilər, amma toy üçün müxtələşə bilər. Toy başqa şeydir, təhsil başqa şeydir. Mahlar çoxdur. Azərbaycanın o qədər gözəl mahlı, klasik mahları var ki. Sadəcə onlara qulaq asan yoxdur. Karma sözü ümumiyyətlə hərəkət deməkdir. Eyni tarixdə doğulan nə qədər insan var, amma ayrı-ayrı həyatlar yaşayırlar. Çünki əməlləri fərqlidir. Hərdən elə bilirəm ki, yəni doğrudan da özüm üçün yaşamıram. Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Pillərimiz ərimir. O bölgələr var, harada pillər yığılır, lokallaşmış pillər ümumiyyətlə parçalanmır. Nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Bacarığımız varsa bunu göstərmək lazımdır. Bir də görsən, elə bəstəkarların həqiqətən də olub məndə ki, yeni mahnı yazmışam. Mahnını dinləyirəm, hələ demo versiya variantı da, demodur. Dinləyəndə gözümün qabağında Nasibəri xanımın və yaxud da ki, Xumar xanım, və yaxud da ki, nə bilim, elə Brilliant Dadaşova gəlir ki, bu mahnı onun əyninədir, bu mahnı onun səsinədir, bu mahnı onun repertuarıdır. Bəli, bayaq Murad qardaş, çox üzr istəyirəm, düz deyirəm Murad qardaş, Allaha and olsun, elə adamlar çıxır özünə, deyir ki, mən bəstəkaram, mən nə bilim, musiqiçiyəm. Mən deyirəm ki, mən İndəz Baba Hüseynova qulaq asmışam, uzun illər istəmişəm, onun tələbəsi olum, muğamdan təhsil alım. Ancaq qismət olmadı, gəldim, söz əhli oldum, elə bir söz yazdım, düşündüm. Ancaq bu fitrətdən olmalıdır. Bu musiqi belə bir şeydir ki, rəzizə onu deyirlərdi, onu deyir o anadan gəlmə. Bu, bəzən də belə olur ki, yəni olur, insan onu özündə gec tapır. Belə şeylər də olur, yəni ona gec tapınır. O oyanmaq söhbəti var da, yəni məsələn, o oyananda insan başa düşür ki, mən özünə qulaq asır, təkrar məsələn, hansısa bir ifasına, deyir, mən burada deton oxumuşam, mən burada xaric, bu nə bir abırçılıqdır, bunları başlayır, onları düzətməyə, onları məsələn də təkrarlamasın deyənə xaricilər, detonlar. Doğrudan da o Allah vergisidir, ancaq təhsili mütləqdir. Mən də istəyərim, təhsil alım. Mən musiqiyə çox duyumladım, amma ancaq təhsilim yoxdur. Ancaq belə haradasa hiss edirəm ki, bu müxalifdir, bu Bayçirazdır, bu... Yəni, əsas anlayışdır, anlayışım var. Və yazıram da, söz də yazıram, musiqi də ürəyimə elə şeylər məsələn bu işin içindəsən. Hə, bəli, 24 ildir. Ancaq istərsiniz kimə 100 dəfə desən ki, sən məsələn ta ki müəllimsən, bir də baxıb görərsən ki, boş otaqda durub oturub dərs deyir.
Yəni özünü artıq müəllim hesab eləyir. Ona görə bu sahənin içində olub da bu qədər şey öyrənməmək, biz öyrənmədik. İnsan deyir o 5-5-dən deyir son gününə qədər öyrənir. Elmlə araşdırmalıdır, baxmalıdır. Hansı sahədədir? Ümumiyyətlə elm insana lazımlı bir şeydir. Mütləq. Bir də ki xarakterdir. Siz bayaq dediniz ki elə bir demosuna qulaq asıram, görürəm ki məsələn Məsbər xanımın elə bir əyinidir. Onundur. Hə, onundur. O belə bir şeydir də. Məsələn, musiqi elə bir hamının öz ladı var. Mən elə başa düşürəm ki, oxuduğu səsin yeri var, xarakteri var ki, məsələn, orada keçiddə bilirsən ki, hə, burada Nasbərim xanım babunu belə elə bir yaraşır Nasbəri xanıma, daha çox yaraşır. Həlbəttə. Hə, məsələn, İfa gəlir, deyirəm ki, elə bir şeylər gəlib ağlıma, demişəm, bunu Röyə xanım oxusa daha gözəl olar. Məsələn, elə olur. Bir, olur da, məsələn. İndi, yəni sözümün canı odur ki, həm hər şey elmdir, ancaq musiqi çox böyük elmdir, dərin elmdir. İndi hər kəs özünə bəstəkar deyə bilməz, hər kəs özünə... Bəli, ona görə də çox xahiş edirəm. Bəzən mənə deyəndə ki, bəstəkar deyəmiyor, bəstəkar yox, belə də yəni özüm sözü musiqini belə düşünürəm, öz ürəyəmə qalbına gələn kimi. Bəli, sənin söz və qüvvəti mən qeyd eləmək istəyirəm ki, musiqini hamımıza çox yaxındır, amma onlar onu o qədər də ucuz bilməyin, onu o qədər də asan bilməyin. Çünki yalnız onun ağırlığını, onun məsuliyyəti, onun çətinliyini bu işin içərisinə daxil olduqca, pilləkanları bir-bir onun dərinliyinə endikcə biləcəksiniz. Nə qədər də görsən ki, o çətindir, öyrəndikcə öyrənirsən və yenə də başa çatmaq mümkün deyil. Çünki istər Azərbaycan musiqisi, İstər dünya musiqisi. Çünki biz bütün bunları öyrəndikcə eyni zamanda musiqi ədəbiyyatını öyrənməliyik. Eyni zamanda heç olmasa solfeccadan xəbərimiz olmalıdır da. Bu nə isə bir deyək. Düzdür, eləsi var ki, deyirlər ki, məndə fitri istedadlı var. Müğənnilərin çoxunda belədir. Deyir ki, mən təhsil almamışam, məndə fitri istedadlı, elə mən elə duyaraq ifa eləyirəm, bu mənə yetər. Hər gündə toyum var. O toy o demək deyil axı. Və yəni onlar onunla çəkir, onunla bir tərəziyə qoyurlar. Onlar üçün nə lazımdır? Məsələn, o qism ifaçılar üçün mənə elə gəlir ki, yalnız toy olsun, bu günlük bir pul olsun, sabah olmasa başqa işə keçərlər. Mən düşüncəmlə artıq toyla baxmaq ucaq biraz mənə görə uyğun deyil. Bilirsiniz necə? Çünki sizin baxdığınız belə baxış bucağından baxanda orada toy ümumiyyətlə görünmür. Bəli. Yo, baxın, biz hamımız toya gedirik. Bir musiqi əhli olaraq hamımız toya gedirik. Amma bu toyu özümüzün üçün belə məktəb kimi görə bilməyimiz bu artıq səhv yanlış bir... Nə üçün deyirlər ki, müğənni toyda püxtələşir? Müğənni toyda müxtələşə bilər, amma toy üçün müxtələşə bilər. Müğənni universitetdə müxtələşməyi ilə, toyda müxtələşməyi tamam ayrı-ayrı bir şeylər. Yəni, toy müğənnisi toyda müxtələşəcək. Toy müğənnisi oxumalıdır. O demək deyil ki... Olar, Murad cavab versin. Baxın, biraz haşiyə çıxmaq istəyirəm, icazə verirsinizsə. Mən 4 yaşında mətbəxtə anamın yanında birinci dəfə Füzuli kantatası zümzüm eləmişəm. Birinci dəfə. Və ondan sonra mən götürüblər, əlimə tutub aparıblar fortepianoya qoyublar. Çünki bu gün bu adam nəsə bacarmaq istəyir, bacara bilmir. İstəyir, oxusun, təhsilini alsın. 6 yaşında mən başladım fortepiano ifa eləməyə. Burdan başladım. Mən onu saxlasaydım, musiqi məktəbi oxumasaydım, bu gün ki gün... Aparmasaydı ananız. Birinci oradan başlayır, elə oradan başlayır. Ton-ton, yarım ton da bu bəzən heç kimlər var ki bilmir. Çox adam bilmir, mən toy oxuyuram, mən bəsimli latları bilirəm, filan mahnından sonra filan mahnı oxuyacam, papur eləyəcəm, cəmatı yola verəcəm. Bu cəmatı aldatmaq deməkdir mənim fikrimcə. Siz gəlin belə danışaqda, onu da bilin, bunu da bilin. Bu nə bilmək, yəni niyə ziyan olsun ki? Bunu bilsəz, bunu da biləcəksiniz. Problem deyil. Bəzi müğənnilər də var ki, bəzi mən universitetdə oxuduğum illərdə mənim dostlarım var idi. Onlar çox yaxşı ifaçı, vokalistlər idi, çox yaxşı xanəndələr var idi. Onlar toy oxuya bilmirdilər. Baxın, o da böyük bir problemdir artıq. Toy oxuya bilmir. Adam imtahanını verir, böyük nəticə alır, imtahandan yaxşı professorların qabağına çıxış edir, imtahandan keçir, amma toy oxuya bilmir. Bu da böyük bir problemdir. Bunu da bilmək lazımdır.
istedad var, bacarığı yoxdur. Buna belə deyirlər. Bəzən bax o gəlir elə adamların, mən deməzdim, bunlar gəlib kiminsə yerini tutur, elə onlar öz yerlərindədirlər. Çünki düz deyirdi Murad qardaş ki, yəni toy başqa şeydir, təhsil başqa şeydir. Həqiqətən baxırsan ki, məsələn, toyda nə oxuyurlar? Eyni mahnılar, eyni. Bugün inkişaf yoxdur. Yəni, musiqidə hara gedirsən, məsələn, Məmməd Bağırın mahnılarını mən uzun illərdə eşitmirəm. Məmməd Bağır yeri gələndə özü yazırdı, özü xanəndə idi, həm də şairliyi var idi. Bu mən eşitmirəm, son illərdə məsələn, o mahnılarını. Köhnə mahnılar vəbşi daha da gözəl idi. İndi onlar eşidilmir. İndi dəbə salabılar ki, köhnə mahnılar təzədən biraz müasirləşdirirlər və elə oxuyurlar. İndiki cəmatda da onlar daha yaxşı belə elə bir şey. Yox, əslində müasirləşmək yaxşı şeydir. Onları başqa latlara salıb oxumaq daha yaxşıdır. Ancaq dəyişməmək şərti ilə. Necə? Ola bilər, ritmi altdan dəyişər, ritimlər. Kantı dəyişməsində? Hə, ancaq olduğu kimi oxu da. Hə, kantan dəyişmədə? Hələ altın başqa zürüyük. Məsələn, mən belə deyərəm, mən öz baxışımdan, öz baxış, yəni, necə deyirəm, öz rakusumdan baxıram. Çox adam eləyir, Rəmi, amma hər kəs də alınmır axı. Bax, mən kəsən əvvə də sizin verişdə demişdim. Bax, məsələn, müğənilər yazır ki, İndi müğənni demək olarsa da, indi nə bilim, təzə çıxmaq istəyir. İfaçı. Hə, ifaçı istəyir, müğənni olsun. Müğənni də hər adama demirlər. Yazır ki, mənə bir mahnı verdi, xit olsun. Mən dağıdım, töküm, partladım. Hamı mən tanısın. Deyirəm, valla siz bilən kimi deyil bu. Siz düşündüyünüz kimi deyil bu. Prinsi, hər nəğmənin öz taliyi var. Necə ki, insanların taliyi var, o nəğmələrin də elə taliyi var. Məsələn, nəğmə olar ki, onu kimə qulaq astırsın, deyər ki, nə gözəl nəğmədir, nə gözəl. Ay Allah, bunun belə nəğmə olar. Ancaq baxırsan baxışına ki, onun heç 100 min baxışı yoxdur. Nə ki, 100 min, heç 10 min baxışı yoxdur. Ancaq görürsən, çıqıdı, indi nə olsun mən meyxana deyənəm. Ancaq mən də istəyərəm ki, bunlar daha da bəsdə eyni şeydə olmasın. Yəni, fərqli-fərqli olsun. Yəni, indiki ifanda necə idi? Caz elementləri. Ancaq istədiyimiz kimi, məsələn, bəzən aranjof işlikdən razı qalmırıq, ses yazmadan razı qalmırıq. Ürək qoyursan, istəyirsən, artuş oxuyasan, ürəklə oxuyasan, görürsən ki, alınmır. Musiqi də gələk sənə oxudur. İnkişaf elətdirməlisən də. Musiqi də gələk sənə oxudur. Ruh verə, gələk sənə də o ritimdə, o bas-boska da, necə deyirlər, hər şey yerində ola ki, o səni oxuda, təbii elə sənə. Baxın, bayaq bəstələrdən, mahnılardan danışdıq və bu gündə tamaşaçıların, dinləyicilərin, elə müğənnilərin də əksəriyyəti müasir yazılan mahnılardan şikayət edir ki, yəni sanki yeni mahnılar yaramır. Amma hər anda yeni-yeni mahnılar çıxır, müğənnilər yeni mahnılar təqdim edir, bəstəkarlar təbii ki, onlar üçün onları bəstələyir, verir və yaxud da ki, mahnı müəllifləri. Hər ikiniz də əslində həm də mahnılar yazırsınız və həm siz özünüz oxuyursunuz, həm də digər müğənnilərdə verirsiniz. Mahnı yazmaq önəmlidirmi, yoxsa hit mahnı yaza bilmək önəmlidirmi bugünkü dönəmdə? Sən nə bilirsin, o hit olacaq? İstərsəməzə, məsələn, dedə axı, kim qulaqsı deyir ki, qəşəngdir? Qəşəng mahnı. Yox, o qəşəng, o hit musiqi bilənlər üçün, söz elimin, musiqi elimin bilənlər üçün, ona 10 min nəfər qulaq asıbsa, yəni o 10 min nəfərin xoşuna gəlib qulaq asıb. 100 min qulaq asıbsa, o demək deyil, onun 100 min baxışı var, onu hamı sevir. Məsələn, ifalar var ki, onun baxışı azdır, ancaq doğrudan olaraq sevilən ifalardır. İlk qulağa deyidiyi də bilirsən ki, nə gözəl ifadır bu, hamının xoşuna gəlir. Ancaq rastutqası o deyil. Rəmin, amma bir dənə məqam da var. Məsələn, mən sırf hələ, mən çünki nə müğənniyəm, nə bəstəkaram, nə aranjmançıyam, heç, mən kənardım. Ancaq gözəl şeir deməyimiz var. Nə bilmək adını, nəysə, mən kənardan bir, yəni ki, baxışımı demək istəyirəm. Bir də görürsünüz ki, çox olub ki, hər hansı bir mahnı ifa olunub, bəstəkarı da belə, yəni, deyək, profesional, peşəkar bəstəkardır, ifaçıdır, peşəkar ifaçıdır. Baxış yoxdur, belə, elə, yəni, bir heç nə olmadı da, yəni, ifa etdi, getdi. Amma üstündən biri 5 il keçəndən sonra, mahnıya bir dənə geri dönüş olur ki,
O mahnı ilə həmin insanın demək olar ki, taliyi tam bəli, dəyişir. Bəli, elə şeylər də olur. Məsələn, o da var. Mahnı 4 ildən sonra gündəmə gəlir. Bəli. Və onu hər yerdə paylaşırlar, hər yerdə sevirlər. Elə şeylər də olur. Ancaq o məsələ odur ki, bu musiqi, yəni Murad daha yaxşısını bilər. İndi mən prosto, yəni belə də loru dildə ifadə eləmək istəyirəm. O demək deyil, o sevilir, o ona çox baxış gəlir, o demək deyil. Evet. İnsanlar da bugünkü gündə artıq ayılıblar. İnsanlar artıq oca başa düşürlər, yaxşı musiqi nədir. Çünki oca ged-gedə mən hiss edirəm bu gənclərdəki, yəni əvvəlki şeylərə o qulaq asmalar. Artıq stilə yeniliklərə tapınsınlar, yeniliklər evet. Axtarırlar, fərqli şeylər axtarırlar, rəngarəng olsun, maraqlı olsun. Ancaq musiqi bilənlər bilir ki, o gözəldir. İndi biz deyərik ki, falan mahnı biz bəyənirik, gözəldir. Murad qardaş deyər ki, o sizin şəxsi fikrinizdir, ancaq o musiqi deyil. Yəni, zaten bax, özün dedin, musiqi belə bir şeydir ki, hər kəsin həm eyni cür qəbul eləyə bilməz. Kimlərin sevdiyi mahnını mən sevə bilmərəm. Çünki mənim ruhuma yaxın deyil. Orası elədir, orayla barışırıq. Ancaq... Məsələn, olub müğənni ki, müğənni ilə bir verilişdə olmuşam, demişəm ki, bax, qardaşım, sənin xasiyyətini çox sevirəm, çox bəyənirəm. Yəni, bir dost kimi sənin yəni, qarşında baş əyməyə hazıram. Amma bir mahnıva belə qulaq asmamışam, çünki qulaq asa bilmirəm. İcazə versən, mənlik deyil o. Mən elə bu mövzuya aid bir məsələ gətirmək istəyirəm. Burada yəqin ki, həm tamaşaçılarımız arasında, həm də burada qonaqlarımız arasında Şəfiqə xanımı tanımayan yoxdur. Şəfiqə xanım da var. Bəli, əlbəttə, Şəhqdə mən ona dəfələrini sayıb qadın bəstəkarımız, bəli. Allah rəhmət eləsin. Şəfiqə xanımın bütün mahnıları sevilirdi. Hər bir mahnısı sevilirdi. Amma bir dənə həsrətindən deyilə bir mahnısı var. Yadımızda düşürdü yəqin ki, hal-hazırda həmin mahnı hitdi, hər yerdə paylaşılır. O mahnı heç kim yadına düşmürdü. Ta ki, bir 5 il, 4 il bundan öncəyə qədər. Günlərin bir günü mən axtarırdım, demirəm mən o mahnı hiss eləmişəm, qətiyyən belə bir fikir söyləyə bilmərəm. Televiziyada çıxışım var idi, Dağüstü Parkda, Dövlət İlyasının çıxışı idi. Mən o ifanı götürdüm, özümə məxsus, Talih Hacıyev kimi, Allah onu da rəhmət eləsin, Şəfiq xanımın oğlu. Amma onu oxşatmağa çalışdım, onu ifa elədim. Üstündən bir müddət keçdi, harasa bir 8-9 aydan sonra. Bu musiqi artıq başladı paylaşılmağa. Başqa yerlər cover deyirlər də, kapirovka kimi götürüb özünə məxsus edirlər, paylaşırlar. Mahnı başladı paylaşılmağa, mahnı başladı hamı tərəfindən izlənilməyə. Niyə? Şəfiq xanım artıq rəhmətə getmişdi, ölümündən sonra daha çox parıldadı həmin musiqi. Mahnılar çoxdur. Azərbaycanın o qədər gözəl mahnı, klassik mahnıları var ki. Əlbəttə. Sadəcə onlara qulaq asan yoxdur və onlara oturub yenidən bir nəfəs verib təzədən paylaşmağa, yəni elə bir ki, gənclərimizin içi ilə mən qarışıq, bir ruhumuz yoxdur, həvəsimiz yoxdur. Bugünkü gün həmin mahnını bütün bu sosial şəbəkələrdə, TikTok və digər sosial şəbəkələrin hamısında paylaşdılar və bu paylaşılmaların hamısı bizim gənc nəslə ötürülür. Çünki bugünkü gün gənclərimizin çoxu heç televizoru açıq danışır, açıb baxa bilmir və baxdı yoxdur, bir şey çıxardır. TikTok-u açır, görür, verilişlər ilə TikTok-dadır, bütün hər şey, bütün müsahibələr TikTok-dadır, Instagram-dadır və digər sosial platformalardadır. Bu musiqilər belə yayılmalıdır. Artıq yəni, düşünürəm ki, gənclərimizə çatdırmaq üçün bu alternativ yollardan istifadə eləmək lazımdır. Musiqi var ki, qalıb heç bir müzik xəbəri yoxdur, amma gözəl bəstəkarlarımız Tofiq Quliyev onu yazıb, saxlayıb. Bəlkə hansısa bir arxivdə o musiqi durur. Sadəcə oturub araşdırmaq lazımdır, mən belə düşünürəm. Vəli, bir də üzr istəyirəm, kiçik bir aradan sonra davam edək, olarmı? Karma sözü ümumiyyətlə hərəkət deməkdir. Eyni tarixdə doğulan nə qədər insan var, amma ayrı-ayrı həyatlar yaşayırlar. Çünki əməlləri fərqlidir. Hərdən elə bilirəm ki, yəni doğrudan da özüm üçün yaxşı almıram. Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Pillərimiz ərimir. O bölgələr var, harada pillər yığılır, lokallaşmış pillər. Ümumiyyətlə parçalanmır. Nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Bacarığımız varsa bunu göstərmək lazımdır. Bir
Beləliklə davam edirik və bu fikrini zəhmət olmasa deyirəm ki, bəlkə də bu bəstəkarlar üz üstəyəm və bəstəkarlardan indi Murad qardaşımız da gözəl musiqiçidir. Mən elə başa düşürəm ki, biz bəlkə yanlış eləyirik o adamlara. Məsələn, olub ki, mənə təklif eləyiblər ki, bu qədər pulu veririk, o sözü verir də mənə, musiqini verir. Deyirəm ki, bu sənin xarakterin üçün deyir, bu sənin sənə uyğun bir şey deyil, sən bunu oxuyasan da. Yəni, var sözlər ki, onu xanım, məsələn, daha oxusa, səsləndirsə, daha gözəl. O, ən büyük bəlalardan biri odur, mənə elə gəlir. Daha gözəl çıxar, məsələn. İndi baxırsan sözlərə, musiqə bilmirsən, bu xanım sözüdür, yoxsa kişi xilavın sözüdür. Yəni, həqiqətən o şeylərə də, incəliklərə də fikir vermək lazımdır. Sözdə yazırlar, məsələn, qəzəliyyat sözünü qatırlar, şeiriyyat sözünə, şeiriyyat sözünü qatırlar, qəzəliyyat sözü. Şeir sözü nədir? Məsələn, musiqi sözü nədir? Nəğmə. Nəğmə söz incə və nəzib sözlərdən ibarət olmalıdır. Ancaq görürsən ki, məsələn, nəğmə oxunur, orada elə kobud sözlər var ki, məsələn, o incəliyib görürsən ki, artıq o nəzmi pozur. Yəni, söz nəzmində pozur, musiqiyə də yaraşmır. Ancaq cəmat o musiqisinə görə, bəlkə də hansısa bas poskasına görə, hansısa bir keçidi yer var, gözəldir, ona görə qulaq asır. Mənə bir səndən maraqlıdır, həmi. Bax, həyat bir gündür, o da bugündür. Bəli. Bu, hər kəsin dilində hit oldu. Həqiqətən, söz nəsr mənasında məsəl çəkəndə bunu deyirlər, nə isə paylaşım eləyəndə bu hissəni yazırlar, hətta paylaşımlarda bunu başlıq olaraq qoyurlar. Onun musiqisi də özünə məxsusdur. O necə yarandı və hiss elədin mi ki, bu həqiqətən öz sözünü bununla deyəcəksən? Çünki ondan sonra da axı başqası gəldi və ondan əvvəl çoxmu yazmışdın? Ondan əvvəl də çox sözlər yazmış, şeylər olub, məsələn, qəzərlər olub, nə bilim, belə yazmışam, yazılarım çox olub. Ancaq bu bir Allahdan olan qismət deyim, nə bilim, taliyimdə var imiş deyim. Çünki bu gəldi, belə alındı ki, o, necə deyərlər, ondan əvvəl gecə ləzzət eləyir vardı. Necə ləzzət eləyir, gecə ləzzət eləyir. Mən bu meyxan tipini belə musiqiləşdirmişdim şirin bir yolda. Özümə məxsus, özümə xas, belə deyil, bir səsləndirmişdim. Xalq üçün, gənclər üçün daha doğrusu. Meyxana tip, meyxana adı ilə. Sonra elə oldu ki, gördüm televiziyalar dəvət edir, radiolar dəvət edir. Dedim ki, yox, burada müəyyən sözlər, yəni mən onu gəlib orada ifa edə bilmərəm. Düzdür, ayıb bir şey yoxdur, kobud bir söz yoxdur. İndi orada məsələn, içkidən var məsələn, elə bir şey yoxdur da, burada elə bir irad yoxdur. Ancaq mən onu özümə istəməmişəm, çünki o təbliğ eləməkdir, istəməmişəm o gənclər, bizim gənc nəsillər belə də efirdən işitsinlər onu. Ancaq orada bir kobud pozub, yəni bir tərbiyyəsiz bir şey yoxdur ki, deyəsən ki, onu pozursan. Və bunun nəticəsində sən yeni bir şey hazırlamaq istəyirsən. Hazırladım. Niyə həyat bir gündür, gecə rezət edir? Və son deyirəm də, sən dedin axı, bunun qarşısında. Mən onu həyatı belə yuxu kimi bilirəm, xəyal kimi bilirəm. Biz Allaha şükür ki, biz xoşbəxtdir ki, bu dünyaya gəlmişik. Valla, bu dünyada var o. Mən həmişə belə də fəlsəfə götürürəm o şeyləri. Bəs niyə həyat bir gündür deyirsən? Həyat bir gündür, o da bu gündür ki, yəni insan bu boyda müddəti yaşayır və o son nəfəsdə elə bilir ki, bir gündə yaşamadı. Yəni səhər doğulur, gün orta yaşayır, yaradır, akşama da qocalır. Yox, qocalır. Bəzən insan ruhu cavanlaşır, bəzən qocalır. Elə də olur. Ancaq mən başqa öz rəqsimdən baxıram. Mən onu demək istəyirəm ki, yəni bu fəlsəfədir. Məsələn, orada elə sözlər var ki, insanlar elə bilir ki, mən orada başqa şeydən danışıram. Elə kefdən danışıram, yeməkdən, içməkdən danışıram. Ancaq o elə deyil. O tərəfdən, başqa tərəfdən baxanda, oturub onun açıqlamasını, aydınlığını verəndə deyir, ay Allah, sən bu üçün bu yazmısan bunu, tövbəyə tələs deməkdir bu və yaxud yaxşı, yəni özüvü düzət deməkdir. Sabah ümidi yoxdur, bugün şübhə gör, o deməkdir. İndi hələ bir cür götürür də, yəni indi dəmir isti-isti döyərlər. İndi hələ bir cür götürür. Həyat bir gündə, o da bu gündə mənə anlamında belə, həyata gəldiyin gün və öldüyün gün. So, o bir gün, elə bilərsə, heç bir gündə deyil. İnsanların son nəfəs şirin olur axı, ona görə. Yəni, bu günü fikirləyib, bu gündən, indi buradan sıxanda bilmirik başımıza nə gələcək.
Bəli, mikrofonu zəhmət olmasa ötürərdiniz. Bəli, Gövhər xanım, istəyərdim ki, sizlə söhbət davam etdirim. Çünki biz efirin əvvəlindən düzdür, bizə hər an yeni tamaşaçı qoşulur. Səhər efiri olduğuna görə bütün yeni oyanan tamaşaçılarımızı salamlayırıq və xeyirli sabahlar diləyirik. Səhər dəmini izləyirsiniz və numeroloq, psixoloq, yaşam koçu. Şuraltı. Numerologiya. Karmik numerologiya, şuuraltı və s. bütün bu mövzuları özündə birləşdirən Gövhər xanım bizimlə bərabərdir, Gövhər Abbasova. Və istəyərdim ki, indi bizə yeni qoşulan tamaşaçılarımızla da biraz bu mövzular ətrafında danışaq. Bax, karmalardan danışdıq və karma, bunu biz özümüz mü yaradırıq, yoxsa bu bizə nəsildən ötürülən bir şeydir mi? Baxın, karma sözü ümumiyyətlə hərəkət deməkdir. Yəni, karma pis bir şey deyil. Nə edirsən, onu yaşayırsan. Amma karmik numerologiyada biz bugünkü yaşamdan, bugünkü elədiklərimizdən söhbət getmir. Nəsildən və ruhumuzun keçmiş yaşamından gətirdiyi karmik borclardır. Hansı ki, ruhumuz bu dünyadadır və o keçmiş yaşamda etdiyi o səhvlərimiz. Çünki karma ancaq negativdə işləyir. Pozitivdə deyil, karmik numerologiyada. Və biz o karmanın əksini eləməliyik ki, ruhumuz belə deyək də, o bədəli ödəsin. Yəni, bədəl ödəmək üçün gəlir. Keçmiş yaşamda negativ duyğular, həyatlar həyata keçirib bu insan reinkarnasiyalarda. Və bu həyata gəlir, neyinir? Onun bədəlini ödəməlidir ki, karmik, o yüzden dedim o verilişin əvvəlində, orada bir rəqəm var, həmin rəqəmlər bizə karmik görəvi deyir. Karmik görəvimiz nədirsə, biz onu eləməliyik hər rəqəmdə. Amma, məsələn, orada karmik görəv olaraq nələr olur? Məsələn, baxır rəqəm, adi bir rəqəm deyim, 13 rəqəmi biraz, belə deyim də, təhlükəli rəqəmlərdən biridir. Doğrudan 13 nəs rəqəmdir? Yox, karmik, yenə də deyir amma, nəsdir, yaxşıdır deyir. Mən sırf karmik numerologiya tərəfindən baxıram buna. Yəni, birbaşa, belə deyək də, bu enerjinin adı ölümdür. Ölüm. Amma necə ölüm? Köhnəni dağıdıb yenini yaradan. Yəni, sən köhnəni öldürüb yenini yaratmalısan. Hələ bu 13 rəqəmi gəlir karmada düşürsə və onun yanında belə dediyim kimi şifrələr var da, bəzi kodlar var. 13-lər keçmişdə qalan insanlardır. Keçmiş əşyalar, keçmiş mahnılar, nostalgiya. Ancaq dəyişimi açıq deyil. Demək ki, nə etməlidir 13 karmanı açmaq üçün? Dəyişimi qəbul etməlidir. İlk öncə, belə deyək, xarici görünüşündən başlamalıdır. İkinci, ruhundan başlamalıdır. Üç, dünya görüşündən başlamalıdır və növbəti etapda artıq qarşısındakı insanı dəyişə bilər. Çünki o qədər güclü bir enerjidir bu rəqəm. Aha. Ki, sənin dediyin hər hansı bir söz, məsələn, mənim həyat misyonumda 13 var. Karmada deyildi, amma həyat misyonunda. Amma misyon olaraq nəyi sənə deyir? Həm özünü dəyiş, həm qarşısındakı insanın köhnə fikrini öldür, onun köhnə düşüncəsini öldür, yenini yarat. Amma bunu edə bilməyəndə, daim köhnə, keçmişdə yaşayanda, yəni, karma ən sərt dərəcə, 4-cü dərəcədə gəlir ağır xəstəliklə. Mən çox üzr istəyirəm. Belə bir sualım var. İnsan anadan olanda artıq karma ilə anadan olur, yoxsa yox? Bəli, doğulduğun gün, ay, il sənin artıq rəqəmlərin hazırdır. Sadəcə 7 yaşa qədər. Yox, 7 yaşa qədər ananın karmaları sənə təmsil. Uşaqlar 7 yaşa qədər qızdırma olur, halsızdır, xəstələnir. Demək ki, ana karmaları ilə bacarmır, uşaq onu biraz üstələyir. 7 yaşdan sonra artıq uşaq öz həyat karmasında nə varsa onun üzərinə yaşamalıdır. Karma rəqəmi necə mənim? O xüsusi bir belə deyir, riyazi bir sistemdir. Hə, yəni doğum tarixini hesablamaq deyil. Ancaq doğum, orada saat, məsələn, digər numeroloji analizlər kimi saat, gecə, gündüz fərqi yoxdur. Sırf doğum tarixi, bir də bəzən olur ki, vəsiqədə başqa yazırlar. O da təsir edir. Yəni vəsiqədə yazılan rəqəmlərlə doğum tarixi, onda uşaq hər ikisini götürür. Yəni həm onu hesablayırıq, həm bunu. Bəzən deyirlər, yox, sırf doğulduğum gün, amma o sənin vəsiqəndə varsa, demək ki, sənə təsirdir. Ona görə məsləhət görürük ki, çalışın iki olmasın. Hansı gün doğulubsa uşaq, o tarixi yazın. Çünki bu zaman ikili karma verirsiniz bu insana. Doğum günü başqadır və vəsiqəsində başqa tarix yazın. Çox çətindir. Çox maraqlıdır. Çox da maraqlıdır, bəli. Bəli, mikrofon götür. Buyur. Yəni, məhz niyə 13 rəqəmi belə bədbin deyirlər, nə bilim deyirlər. 13 bədbin, karma numerologiyada bədbin deyil. Amma karmada gəlib düşəndə, ümumiyyətlə karmadakı bütün rəqəmlər bədbindir. Sadəcə 13 daha sərt vurur.
Yəni, bax, bu yaxınlarda bu Celine Dion, bəlkə tanıyırsınız da, yəni hamınız. Celine Dion'un o xəstəliyi, Parkinson və bütün bədən əzələlər işləmir. O an ağlıma artıq bu işdə olduğum üçün ilk öncə o tapdım onun doğum tarixini və açdım xəritəsini. Xəritədə yazılıb 13, həyat misyonu və ömürlük karması 13. 2-13 var. Və o insan onu bilsə, onu çünki yeniliyə də zaten açıq bir insan deyildi. Mən onu görəndə hər dəfə eyni bir tonla gedirdi. Yəni həyatına yenilikləri alan insan deyil. Yəni bunun əgər tutaq 13-13 yazılıb və bunu dəhşətli bir hadisə gözləyir. Əgər mən bunu bilirəmsə, mən nəyinə məliyəm ki, bu olmaz, dəyişməlidir. O Qurani Kərimdə də var, deyir, qədər qayrətə aşiqdir. Yəni biz hər kəsə o İsra surəsi nə deyir? Hər kəsin taleyini çabasına görə yazdıq. Yəni bir insan demək ki, bir yolda bir çabalayıb, bir hərəkət edir. O deməkdir ki, o eyni tarixdə doğulan nə qədər insan var, amma ayrı-ayrı həyatlar yaşayırlar. Çünki əməlləri fərqlidir. Karma çıxan rəqəmlər. Ümumiyyətlə o biri rəqəmlərdə, ayın, günün enerjiləri də bizə nəyi deyir? Sən nələri etməlisən? Sən kimsən ümumiyyətlə? Bu dünyaya bu demək ki, bu doğulmusan. Yəni bir var mütləq qədər. Bu artıq azad iradə. Yəni külli iradə var, azad iradə var. Külli iradə Allahdan gəlir. Yəni biz doğuluruq. Ölüm saatımızdan doğum saatımızı biz dəyişə bilmərik. Bu bizim mizacdır dedik, doğum tarixidir dedik. Bu artıq bizim taleyimizdir. Sadəcə Allah Taala hər bir can o arada olan o bir o azad gün iradəni orada aha, artıq çünki yeganə canlıya verib Allah Taala azad iradə. Niyə verib azad iradə? Get karmanı işlə. Səni azad iradə verirəm. Oradan o elədiyin əməllərinlə onu gözəlləşdir. Çünki canlılar arasında bir tək azad iradə insana məxsusdur. O zaman heç birimiz heç nə eləməyik. Elə gəlmişik, belə də gedək külli iradə ilə. Bəs azad iradə. İndi çox elə yaşır onsuda. Necə yəni? Qismət deyib buraxırlar. Qismət deyib, amma bəzən o qismət ki, qədər deyir, qayrətə aşiqdir. Sən elə bir savab iş görərsən, həyatda elə bir hərəkət edərsən, bəzən o insan ağır bir situasiyadan çıxır, deyir, elə bir anası namaz üstündədir, belə bir söz var. Bəli. Bax, insan bilmədən elə bir əl yetirər, elə bir yardım edən ehtiyacı olan insana onun qədərindəki o ağır döngü dəyişər. Və biz də elə burada seansın sonunda onları deyirik, nə etməlisən. Bir dəqiqə, mən bir dənə şey deyim, üzr istəyirəm. Bax, bu karma dediyimiz rəqəmlər ki var, mən bildiyim qədərilə onun əksinə getmək üçün daim yeniləmək lazımdır. 13-dən söhbət gedir. Burada 22 dənə rəqəm var. Biz hələ ki 13-dən danışırıq. Ən müsbət rəqəm hansıdır bəs karmada? Karmada müsbət rəqəm olur. Yəni bütün rəqəmlər müsbətdir. Məsələn 13-də dəyişmək lazımdır. Dəyişmək lazımdır. Ah, bəs 12-də məsələn tutaq ki, nə etmək lazımdır? 12 karmadadırsa, əgər karmada deyilsə, aha, biz onu ancaq pozitiv, əgər karmaya düşürsə aha, 12. Amma biz onu bilə bilmərik axı kimdə düşür, kimdə düşmür. Hesablanmış saatdır. Hə, tamam, 12 olmasın, lap 17 olsun tutaq ki. 17 ulduzdur orada. Ulduz olmalıdır, səhnədə olmalıdır, ön planda olmalıdır. Elə bir ki mənim haqqımda danışırdı. Karmadadırsa bizə o mənfidir. Yox, bax karmada bu insanı qoymur ulduz olma. Amma biz siz nədir? Bizim hə, ayağımızdan çəkənlər. Aha. Həm də bizim qaranlıq tərəflərimiz, hansı ki görmək istəmirik. Deməli 17 varsa, 17 karmada varsa sən nə etməlisən? Sən səhnədə olmalısan. Fərq yoxdur bu televiziya səhnəsi olsun. Öz işlədiyin alanda birinci olmalısan ki, o kim ulduzu işlədiyi alanda birinci olmaq istəməz ki. Çox adam, inanın çox adam deyir ki, mən öndə olmaq istəyirəm, arxa fonda olmaq istəyirəm. Amma karmasında 17 var. Var. Amma karmasında 17 olan elə insanlar da var ki, ulduz kimi doğrudan parıldayırlar. Nəyinədilər? Eyni doğum tarixinə sahib insanlardır. Sadəcə bayaq öncə efirin öncəsində dediyim kimi pozitiv və neqativ tərəfi var enerjinin. Amma onun hər ikisi bizdə var. Baxır biz hansını seçirik. Aygün xanımın karmasında hansı rəqəm idi? 17 var idi. 17 idi. Biri də var idi və missiyonu biri idi. Bu həyatda birinci olmaq, lider olmaq və keçən dəfə belə bir post paylaşmışdı. Mən olan yer zirvədir. Onu xəritəsini paylaşmışdım və 3 dənə bir var xəritədə. O insan onu deməlidir. Özündən aslı deyil. Mən olan yer zirvədir. Bəzən elə şeylər olur ki, o bizim özümüzdən aslı deyil. Çünki biz doğuluruq o rəqəmlərin altında, o enerjinin altında və özümüz də istəmədən, bilmədən kimisi onun yaxşı tərəfini üzə çıxardır. Kimisi də enerjinin digər tərəfi də axı pisdir. O pis tərəfi nə vaxt bizi vura bilər? Bu ay döngüləri olur, ay tutulmaları, planetləri yer dəyişməsi. O zaman bəzən insandır ki, mən həmişə hərəkətliyəm, indi heç nə eləmək istəmirəm. Məsələn, 7 bayaq dediyiniz. 7 neqativdə ümumiyyətlə hərəkət eləmək istəmir. Bax, həmin o döngü vurur orada onu. Qısa aradan sonra, əziz tamaşaçılar, söhbətimiz davam eləyəcək. Diqqətiniz kanalda olsun.
hərdən elə bilirəm ki, yəni doğrudan da özüm üçün yaxşı almıram. Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Pillərimiz ərimir. O bölgələr var harda pillər yığılır, lokallaşmış pillər ümumiyyətlə parçalanmır. Nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Bacarığımız varsa bunu göstərmək lazımdır. Sabah yoxub zaman gəlib Uşuqluğu da gözəlliyi də itir gedib Ömrə də itibar yoxdur zaman kimi Gözünü yumub açır sanki bitir gedib Həyat gözəldir, yaşamaq lazımdır Gözəl gündə bugün bir də olmayacaq Gəl bugünü özümüzün yaşayaq Gələcək cavanlıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Gözəl gündü bugün bir də olmayacaq Gəl bu günü özümüzün yaşayaq Gün gələcək cavanlıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Heç kimə qalmadı Baş qarışdı özümüzə vaxt ayırmadı İllər ötdü keçdi xəbərimiz olmadı Həyat gözəldir yaşamaq lazımdır Gözəl gündü bugün bir də olmayacaq Gəl bugünü özümüzün yaşayaq Gün gələcək cavanlıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Gözəl gündü bugün bir də olmayacaq Gəl bu günü özümüzün yaşayaq Gün gələcək cavanlıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Yola getmədik, dolanmadık Bir-birindən uzaqlaşıb yad olmuşuq Ömrümüzdən itirdik, qazanmadık Həyat gözəldir, yaşamaq lazımdır Gözəl gündü bugün bir də olmayacaq Gəl bugünü özümüzün yaşayaq Gün gələcək cavanlıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Gözəl gündü bugün bir də olmayacaq Gəl bu günü özümüzün yaşayaq Gün gələcək cavanlıqda qalmayacaq Gəl bu günü özümüzün yaşayaq Gözəl gündü bugün bir də olmayacaq Gəl bu günü özümüzün yaşayaq Gələcək cavanlıqda qalmayacaq Gəl bu günü
özümü üçün yaşayam. Gözəl gündü bugün bir də olmayacaq. Gəl bugünü özümü üçün yaşayam. Gün gələcək cavanlıqda qalmayacaq. Gəl bugünü özümü üçün yaşayam. Təşəkkürlər. Gözəl mesaj idi. Özümüz üçün yaşayaq. Bugün özümüz üçün yaşayaq. Bu söz hardan doğub bilirsiniz? Bax, bugünkü hərdən deyirik ki, bizim bir uşaqlığımızda uşaqlıq olmadı. Bir gəncliyimizdə bir gənclik olmadı, bir cavanlıq olmadı. Məsələn, işlərlə bağlı, bugün, məsələn, demirəm, indi hələn bir gəlir yeri var, hələn bir gördüyü tərəf var. Məsələn, adamısan, məsələn, sənə sevirlər, sənə çox istəyirlər, məclislərə dəvət edirlər. Səhəlçin pədiyələr gəlir, pul verirlər, nə bilim, nə edirlər. Deyirəm, vallahi, yox. Bu, hərdən elə bilirəm ki, yəni, doğrudan da özüm üçün yaşamıram. Bilsən, indi televiziya səhəlçində sizdə gəl bura, qeyd, məsələn, hələ bir işi var da. Ancaq elə şeylər var ki, onlar qırağından çox asan görsənir, ancaq onlar çox çətindir. Bəli. Asan deyil. Yəni, onun üçün artıq daxil olduqdan, girdikdən sonra bilirsən ki, bu iş çətindən çətin imiş. İndi ona görə deyirəm ki, gəl bu gün özümüz üçün yaşayaq. Yəni, bax, görürsünüz, doğmalar, nə bilim, bir-birinə belə ögey münasibətdədir, bir-birinə, nə bilim, qonşu-qonşuya çıxır, salam vermir bu gün. Valla, mən həqiqətləri deyirəm. Qapı qonşunu bilmirsən kimdir. Qapıdan çıxırsan, salam verirsən, yox, salam almır. Adama belə mənfi enerji təsir edir, ləzzət eləmir adama, belə loru deyim. Sən söz və qüvvət bizim proqramımızda Roza Zərgərli oldu. Roza xanımı salamlayıram. Salamlar olsun. Biz də salamlayırıq. Roza xanım dedi ki, qızına nəsə deyib söhbət əsnasında, qızı deyib ki, mənim sənə bir sualım var. Deyib nədir? Bu qızına deyirmiş ki, bunu lazımdır belə eləmək, bunu belə eləmək, bunu belə eləmək, mən bunu belə eləyəcəm, sən bunu belə elə. İş prosesi gedir ailədə. Deyib, olar sənə bir sual verim, deyib de. Deyir ki, ana, sən heç özün üçün yaşadın mı? Yəni, bu günü mən özüm üçün yaşadım deyə belə bir sözü deyə biləcək günün oldu mu? O da deyib, fikirləşdim, dedim ki, yox. Elə o uşaq üçün, bunun üçün, valideyn üçün, özün üçün. Bax, elə bir həyat gedişatı belədir. Ancaq mən hər halda yenə xoşbəxt istəyirəm özümə. Necə olur olsun, əziyyətdə də. Məsələn, heç işim də alınmır. Deyirəm ki, bu Allah belə istədi, yəqin alınmadı. Çünki deyir, hər bir şeydə bir xeyir var. Onun əksinə fikirləşmək lazımdır. Biz çünki ancaq öz tərəfimizdə görə bilirik. Biz ancaq öz xeyrimiz üçün alınsın, lüjbə alınsın. Ay, bax, şübə deyəm, bəlkə heç bunu alınsa daha pis olacaqdır sizə üçün. Bəli. Bəlkə elə alınmamağı daha yaxşıdır. Onun üçün nədir, xeyirlisi, nədirsə? Yox, yaşamaq özümüzdən, o şəxsi həyatdan gedir söhbət. Gəl bu günü özümüz üçün yaşayaq. Yəni, o deməkdir, burada hər şey var. Yəni, burada ailə də var, burada dostluq da var, burada, necə deyərlər, mehribansıq da var. Hər şey ümumi burada tamamlanır. Çünki deyirəm ki, orada axırıncı sözdə deyirəm ki, hər anımız, saniyəmiz dəyərlidir. Biz nədən yola getmədik, dolanmadıq. Bir-birindən uzaqlaşıb yad olmuşuq, ömrümüzdən itirdik ki, qazamadıq. Bir insanı görsən, yola gedmirsən, uzun illər. Sonra ya qohum olur, ya nə bilim, əziz bir adam olur, ya tanıdığın bir adam olur və eşidirsə ki, o vəfat edib. Artıq vicdanı sıxışdırmırsan, özvə yer tapa bilmirsən ki, heç olmasa gərək biraz tez mən bunu barışardım, halallıq eləyərdik və yaxud gedirsən orada ağlayırsın, özünü öldü bir, öldü. Küsdü qalan adam var mı, Rəmin? Mən neyim şəxsən? Yox, mən heç kimlə nə küsdü qalan adamam, nə... Yox, elə bir adam yoxdur ki, məsələn, illərdir, sən küsülsən, heç onunla barışmarsan. Yəni, sildiyin birisi. Yox, sildiyim birisi onlar artıq yoxdur da, silmirsən gedib. Yox, ümumiyyətlə, belə ancaq hamına mehribançıdır, yəni belə insan. Amma sildiyim var. Sildiyim ki, belə deməzdim sildiyim, yəni həyat taliyə bağlayaram ki, yəni belə, yəqin ki, belə olmalıymış, oldu. Artıq o mənim yanımda yoxdursa, deməli, yoxdur. Öz yerindədir, mən də öz yerimdəyəm. Yanımda olsaydı,
Yəni mənə layiq bir olaydı. Ümumiyyətlə Gövhər xanım, bu da çox maraqlı mövzudur, elə deyilmi? Bizim həyatımıza daxil olan insanlar, o deyirlər ki, sənin nə isə öyrətdiyin və sonra o həmin işini, missiyasını bitirir və gedir. Qatar vaqonu kimi də stansiya, yəni bu stansiyadan digər stansiyaya gəlmək. Sən də bunlar millilər düşünürlər, bu yazı. Bir də frekans məsələsi var. Sənin frekansın qalxdıqca, yəni pozitiv alanından o insanlar çıxmağa başlayır. Çünki sən aliləşirsən, belə deyək, ruhu aliləşdirirsən, yaradanla daha çox ünsiyyətdəsən və bir zamanlar yaxın bildiyin, deyirsən ki, getdi məndən. Bir günün içində getdi. Çünki o titrəşim var da, rezonans qanunu var. Elm, dünya bir titrəşim üzərinə, fizika titrəşim üzərinə, bu kvant fizikasında biz bundan danışırıq. İnsanların gələ rezonansı tutsun. Bu dəqiqə bu alanda bir yerdə isə demək ki, haradasa bizi birləşdirən bir rezonans var. Eyni bir düşüncə tərzi var. Səhər dəmi var canım. Bəli. Və o insanlardan biri rezonansdan düşdü, alanından çıxır. Çünki sən artıq onunla bərabərləşə bilmirsən. Ona görə də zaman-zaman gəlirlər və biz o həyatımızdan getdiyimiz insanlara bəzən təşəkkür edirik. Çünki bizə nəyisə öyrətdi. Məsələn, bir daha aşırı fədakar olmamağı öyrətdi, məsəl üçün. Və yaxud da ki, dəyərini bilməyi öyrətdi, özünə hörməti öyrətdi. Bir şeyi sənə öyrətdi və o yüzdən gedənlərə də təşəkkür etmək lazımdır. Bir də bəzi insanlar var, məsələn, bir müddət çox səninlə yaxın olur, dost olursan, bir yol gedirsən və yaxud da ki, iş yoldaşı olursan və bir müddətdən sonra sizin yollarınız ayrılır, amma tamamən qopmur. Soğukluq yaranır. Soyuqluq yaranır müəyyən mənada və yaxud da ki, o öz işində olursan, öz işində olursan, yenə də bir-birini izləyirsən, necə, sosial şəbəkələrdən məsələn. Zaman-zaman. İzləyirsən, amma ünsiyyət yoxdur. O enerji artıq ayırır sizi. Çünki bu insanlar, ikinizdən birinin dəyişir enerjisi. Yəni, bilirsiniz hansı mənada? Elə bir var da dostlarımız deyirik ki, uzun müddət səni görməsəm də, amma yenə sən mənim ürəyimdəsən. Yəni, münasibətlər superdir. Məsələn, mən Muradla dostam. Mən Raminlə dostam. Raminlə uzun illərdir dostam. Ramini bir ildən çoxdur ki, görmürəm. Elə deyilmi, heç əlaqə də saxlamıb, bayramda ya yazıb, ya yazmıb, belə. Amma Raminin mənim həyatımda, mənim qəlbimdə özünə məxsus bir yeri var. Zarafat deyə bilər, deyə, amma kimsə onun haqqında nəsə desə, özü olmadan, bir ildən çox da heç mən onu görmürəm, mən ona sübut eləyərəm ki, sən səhvsən. Çünki güclü ruh bağınız var. O ruh bağı yaxında, uzaqda əlaqə ağır ki, tapdım Ramin sənlə mənim dostluğumu. Yox, mən belə... Ağır ki, tapdım. Yox, biz zaten elə dostuq. Dünyaya gəlmişiksə, elə hamız bu... Ruh bağlarımız var demək. Ailəsi deyirlər. Məsələn, düz deyir. Xanım bayaq deyir ki, xanım dedi ki, vurguladı ki, elə bir insanlar həyatımızdan gedir, məsələn, onlara biz təşəkkür də bildirik ki, onlar bizə bəzən bu şeyləri öyrədirlər ki, məsələn deyək ki, soyuqqanlı olmağı, biraz sevib bağlanmamağı, məsələn, belə şeylər var. Ancaq mən tamam başqa cür düşünürəm. Mən elə bir həyatda nə bədbin olsa, nə baxın, nə olsa Allahımla razıyam. Deyirəm ki, sən belə istədiyin, yəqin belə oldu. Ancaq elə şeylər də var ki, məsələn, görürsən ki, Allahlıq orada bir şey yoxdur, onu bəndələr eləyir. Bəndə eləyir, neyimizdə bəndə eləyir. Yox, yox, bilirəm. Yəni, o şeytan xislətli insanlar var ki. Tamam, doğru. Məsələn, gəlir, elə bir yerdən işə, elə bir müdaxilələr eləyir ki, baxırsan ki, yəni şeytanın adı var da, elə şeytan yazıb burada bir yer. Ağılına gəlməz. Şeytan deyir ki, o, mən deyir, bəndələr iş görürlər ki, elə işlər törədirlər ki, mən onlara baxım, məhdəl qalıram. Yəni, həqiqətən də belədir. Yəni, nə olsa yenə deyirəm, şükür Allah. Ümumiyyətlə, bana sənə deyirlər ki, filan kəsə bax, heç o yerə layiq deyil, ancaq oradadır. Hə. Orada deyil. İnsanlar düz başa düşmür. O, bir dəfə Oktay Kamil'i buradan salamlayıram, bizim ustadımız, Meyxansı, Oktay Kamil. Oktay Kamil'i bir dəfə dedim ki, Oktay, biz bu qədər müqayənə var, bu qədər insanlar var da, bu qədər oxuyan var bu sahədə. Deyir, onlar hamısı oxuyan deyir ki, onlar bir müddət. Onlar istedadsız insanlardır. Onlar heç vaxt, onlar heç özünə tapınmayıb. Onlar bir müddət gələr, gedər. Onlar hər zaman sənətkar kimi, bəstəkar kimi, necə deyərlər, bir müxətəsiz kimi. Onlar heç vaxt davam edə bilməz. Yəni, onlar müvəqqəti, yəni biz bugün görürük ki, kimlərsə, haradasa, filan keçəsin qazancı ilə, zamanın dili ilə deyirəm, mənim kimdirsə, nə desə gözüm yoxdur, Allaha çox şükür.
Deyirəm ki, vallahi çaman elə baxır ki, o oradadır. Bəli, yəni biraz bundan öncə elə Muradın dediyi kimi, elə deyilmi? Yəni, təhsildir, bu mütləqdir. Kim hara layiqdir oturmağa, o mütləqdir. Peşə mütləqdir. Bir də hər şey oxumaqla, bəstəkarlıqla qutarmır. Bu da var. Təbii. Hə, yəni, insanın özünün şəxsiyyəti, xarakter olmalıdır. Yəni, doğrudan da insanın keyfiyyətləri, insanın dəyərləri olmalıdır. Qısa fasilədən sonra söhbətlərimizə davam eləyəcək, əziz tamaşaçılar. Bizə baxmağa davam eləyin. Davam edirik əziz tamaşaçılar və fasiləyə ayrılmazdan qabaq əlim bu fincana dəydi deyə bir hayşüvən, bir qırğın, dedim nə olubdu? Yəni? Qorxdular ki, burada yaranan bu gəzəl... Bu adını çəkməməliyikdir, ona görə bayaqdan adını deyə bilmirəm qalmışım. İndi göstəririk sizə, siz təxmin eləməlisiniz ki, bu nədir, hə? Hədi. Verilişin əvvəlində elə danışmışdıq, hə? Bu fincanın üzərindəki nədir? Doğru cavab verənə 5. Siz inanırsınız ki, böyüklər yox, kiçik uşaqlar, az yaşlar bunu tapa biləcək. Bəli, nədir bu? Mənim fikrimcə bu pingvindir, oxşuyur. Siz necə düşünürsünüz? Hə, səs çoxluğu ilə belə qərara gəldi ki, bu... Amma indi bunu sənin oğluva göstərsəkdir, Amin. Hə, o olsaydı bilərdi. Mən də uşaq olsaydım bilərdim əslində. Ancaq, nə bilim, böyük baxışlar... Bilməli. Nə bilim, belə pingivindir, deyirsiniz. Pingivindir. Amma Günay xanım çox çətinlik çəkdilər, bu pingivini tapmağa görə. Məsələn, bu nədir? Bu da oxşamır ki, yəni... Doğuşan. Mən doğuşanı oxşadım. Murad, sən nə oxşatdın? Doğuşan. Ancaq yox, tapa bilmədim. Xanımlar maşallah. Xanımlar çox iti, deyəsən, görüşə sahibdilər. Baxan kim təxmin edirlər. Günel xanım, sizlə deyəsə, eyni görüşə sahibdən xanımlar. Doğuşandır bu. Mən də oxşatmamışdım doğuşanı ama... Çernobildə doğuşandır. Bəşə xanım ona elə bəziyir deyə biz... Onu tam bəli, bu isə həqiqətən də pingivindir. Bəli, əziz tamaşaçılar, siz düz tapmısınız, mən eşitdim. Sizin oradan evdən dediyiniz o pingivindir də, nəyə oxşayacaq ki dediyiniz? Hə, özdəki belə şey var, çizgi filmi var. Pingivinin balasıdır, bala pingivini. Qəşəngdir. Bu bənziyib Günel xanım, mən də pingivinə bənzətdim bunu. Bu dəfə qəşəng aldım. Qəşəndir, çox şirin. Tvirində bir şeylər olur, rəncə o düzəldir. Hədə, şeydir də, bu cizgi filminin qəhrəmanlarından. Bəli, amma bu hələ ki yumuşaqdır, bu pişməlidir. Bu hələ, hə, onu gördüm. Bunu qopardım, pişirir sizə, hə, siz fincandan qopardım. Xeyr, qopartmadan, bəli. Fincanla bərabər pişir. Bir pişməlidir də, ki yapışsın ora bir də. Yo, onu sonradan yapışdırıraq onu. Mən birinci cavab vermişəm, bu mənim uduşumdur da, mən belə başa çıxdım. Hə, burası bu pişməlidir hələ. Ay, yaxşı. Bunu xüsusi peşdə pişirirlər. Dəli. Biz ama səs verməmişdik ki, fincan verəcəyik. Nə? Bəli. Bax. Çox belə aktivləşdin, indi sənə sual vermək olar. Problem yoxdur, buyurun. Nəyi var dənizdə dincəlib gəlmişsən? Yox, inanırsınız, bir gün də dənizdə olmamışam. Nə hovuzda, nə dənizdə. Mən səhərdən axşama qədər işləyirəm. Bəs indi istirahat vaxtı, indi kimlər gəlir? Ümumiyyətlə, mənə il boyu xanımlar və bəylər müraciət edirlər və nə ilə bağlı? Tez-tez sual verirlər ki, Afaq xanım, biz, məsələn, kimsə yürüyüşlə məşğuldur, kimsə idman zalına gedir, çəki atırıq, məsələn, pillərimiz ərimir, o bölgələr var, harada pillər yığılır, lokallaşmış pillər, ümumiyyətlə, parçalanmır. Və mən inanırsız, hər dəfə vurgulayıram ki, çalışın, arıqlama cihazlarına gələsiniz. Çünki nə qədər pəhriz saxlasanız da, ümumiyyətlə, mən pəhrizin əleyhinəyim, bir neçə dəfə də demişdim onu. Nə qədər düz qidalansanız da, nə qədər idman zalına getsəniz də, o artıq əmələ gələn pillər, onlar parçalanır,
ancaq arıqlama cihazları. Amma bir dənə də şey var da, məsələn, elə bir şey ola bilər ki, hər hansı bir xəstəliyin nəticəsində ola bilər, ya ola bilər ki, nəsə var, amma hələ özün bir uza vermir. O zaman aparat onu sürətləndirə bilərmi? Əlbəttə, ona görə birinci onlar konsultasiya yaxınlaşırlar. Mən baxım görüm, bunların ümumiyyətlə qanında bədənə birincisi, məsələn, baxanda hiss olunur da, məsələn, qaraciyərində piyləmə var, ya da şəkərə meyilliliyi var, ya nə problemi varsa, insan artıq bilmirsə, onu birinci göndəririk, məsələn, bu analizləri verməyə, qoy yoxlasınlar qan, CD və s. Yoxlayırıq, ondan sonra, qəbuldan sonra, analizlərin nəticələrindən sonra başlayırıq artıq aparat danışdırmaq. Belə bir adam varmı ki, onun qaraciyərində problem olmasın? Yox, ümumiyyətlə, birincisi, ən böyük problem yaranır qaraciyərdə. Aha. Və o insanlar, məsələn, müraciət edəndə aparatın onlara heç bir ziyarı olurmu? Yox, gəlin belə danışaq. Şəkərə meyillilik varsa, əlbəttə, kömək eləyə bilər. Niyə görə? Çünki artıq çəki, birincisi, ürəyədə ziyandır. Xolesterin qalxır, artroz əmələ gəlir. Hamı deyir ki, mənim ayaqlarım ağrıyır artıq çəkidən. Ona görə də arıqlama aparatları onlara məsləhətlidir. Ayaqlar ağrıyırsa, bu əzələ ağrısı da ola bilər, sümük ağrısı da ola bilər. Hansında o ağrı çəkir? Artıq çəkidən, duzlar yığılır, artıq çəkidir. Əzələ ağrısı olur, yoxsa sümük ağrısı? Yox, bu sümük ağrısı da sayılır, əzələ ağrısı da hamısı orada var. Özdə piydən, artıq piyin sinir sistemi, mən sizə bir şey deyim, sinir sistemi, bilirsiniz nə vaxt problem insanı çəkir sinir sistemi ilə, nə vaxt artıq çəkidə stres yaşamaq başlayır, o psixoloji problemləri yaradır insanda. Çox güclü psixoloji problemlər, komplekslər yaradır. Əfəq xanım, bayaq biz səhər yeməyindən danışdıq və bizim səhər yeməklərimizi də bilirsiniz. Düz siz dediniz ki, balı qaymağı azaldın, amma insanlar... Sən hər gün balı qaymaq yersən? Bəs nə yiyirəm? Nə bilim, valla, mən də su içirəm. Nəinki mən, Azərbaycan xalqı yiyir balı qaymağı. Bəli. Bəli, hələ üstündə yağ da olur, bəli, yumurtası da olur onun. Bəli, daha sonra nələr olur? Yox, yumurta problemi deyil. Yox, yox, mürəbbəni gəlin yığışdıraq, artıq orada şəkər var. Bəli, elə onu soruşacaq idi. Bəli. Süfrəmizdə səhər yumurta proteindir və vitaminlərlə zəngindir, məncə hər səhər yeməkdə fayda var. Xeyr. Yox, onun kalorisi azdır. Hər yeməkdə ümumiyyətlə kalori var. Yox, hər yeməyin kalorisi var, öz kalorisi var. Sadəcə olaraq, lazımdır doğrudan da səhər yumurta ilə başlamaq səhər yeməyidir. Nələr olmalıdır? Elə yumurtanı qoyduq, soyutma olsun, yoxsa qayğanaq mı olsun? Çalışın soyutma olsun. Əlbəttə ki, hər gün soyutmanı yemək olmur. Ona görə amlet eləmək olmaz. Məsələn, pomidorla... Necə? Yox, slivisini yağla çalışın, heç nə. Kərə yağı, onun kanserogenləri çoxdur. Siz onu artıq başlayanda, məsələn, nəsə qızartmaq onun üstündə, o problem reaksiya gedir. Onu necə qazaq? Kərə yağının dadı... Yox, zeytun yağı. Yumurta ilə kərə yağı. Zeytun yağı ilə dadlı olur. Çox dadlı olur, inanın. Çox dadlı olur. O çörəyi ki, ora belə batırmadı. Zeytun yağını batırmadı. Mən neynə sevirəm? Kofi ağ pendir. Ən gözəli, ən rahatı. Allahım. Və ondan da başqa, məsələn, kəsmik. Hamı məsləhət görülür. Pəhriz kəsmik. Onun tərkibində o qədər kalitsi var ki, ona görə mən məsləhət görüləm. Səhərlər hamıya lazımdır. Bu, indi kəsmiyi gəlin etiraf eləyək də, mağazadan biz alırıq. Paçqalarda, paketlərdə satılır. Bəli, süzmə, özümüz eləyə bilərsiniz, süzmə sadəcə. Bu kəsmiklərin, məsələn, bir faydası varmı? Onlar kalitsi ilə zəngindir mi? Yoxsa o sadəcə elə kəsmik adı ilə heç bir faydası yoxdur? Yox, hər kəsmik kalitsi ilə zəngindir. Siz bəyənmirsinizsə mağaza malını, siz rahat qatıqdan özünüzə süzmək edə bilərsiniz. Problemsiz və ev üslubunda. Kalitsi ilə zəngindir. Bəli, kalitsi ilə zəngindir. Amma südü çürütmək də o da qəribə alınır ev şəraitində. Yox, çox dadda alınır. Rayon südündən bəli, siz onu eləyirsiniz, çox dadda alınır. Qəşəng alınmır. Rayon südü deyəndə ev heyvanın... İnanırsınız, çox dadda alınır. Eləmişik, valla alınmadı. Nə xər kəsirsiniz onun, deyin görək üstündən. Qatığı qoyursunuz bir dənə morlədə. Yox, süzməni bilirəm. Süzmə əla alınır. Biz eləyirik də tez-tez də, yiyirik də, çox sevirik həqiqətən də. Amma südü çürütməyi deyirəm. Mövzusu deyəməli var. 2-3 xorey qaşığına qoyursunuz qatıqdan, ancə rayon qatığı olsun. Südə qatıq əlavə eləyəndə qatıq olacaq o. Deyirəm, qatıq olacaq. Qatıqdan da süzmə alınır. Kəsmik bəz.
Kəsmik anından alınmır, ancaq süzmə variantında. Hə, görürsünüz. Kəsmiyi evdə eləmək olmur da, hə? No, mən onu da eləyə bilmirəm. Bəlkə ola bilər ki, kimsə eləyə bilməzisin, mən eləyə bilmirəm. Üçüdü çürütdük biz, o istədiyimiz dadı ləzzəti alınmadı, biraz, hə, biraz fərqli alındı. Ancaq uşaqlar üçün ən yaxşısını həmişə seçir hamı, ona görə məsləhətlidir. Siz mi eləmək evdə? Öz bizdir. Mən bir söz deyim, olaraq. Siz nəyə gülürdünüz? Biz burada süzməni nətər eləyirik, kəsməyi nətər eləyirik, o reçepti verir. Mən dedim ki, kofe və ax pendir. Mən dedim ki, dünyada onu dünyada Sayğı xanımdan başqa heç kim eləmir. Sevirəm, mən onu da elə sevirəm. Bax, mən daha çox o uşaq soklarıdır, məsələn, sabunlarıdır. Mən deyirəm ki, həmişə dostlarıma da deyirəm, onlardan alın istifadə edirəm. Deyir ki, necə yəni, deyirəm ki, hə, onu sərin su ilə, əl yüzü bir deyək ki, sabunla yuyanda sər-sər, daha yaxşı görünə bilərsən. Daha da o sənə kasist var onlar, yəni keyfiyyətli olar. Kimyəvi maddələr az olur onlar. Hə, keyfiyyətli olar. Soklardır, məsələn, ximiyə olmurdu, onlarda yəni elə şeylər var ki, onlara bəlkə də az vurulur. Hə, o qədər. Mən, məsələn, mən belə məsələt görərdim ki, elə, hamız uşaqlaşaq, yəni uşaqlaşaq. Hə, amma o meyvə şirələri mövzusunda sizə qatılmıram, çünki onlar uşaq böyük fərq eləmir mənə. Sadəcə olaraq qabları uşaqlar üçün yığırlar. Bəli, uşaqları vermək olmaz o meyvə şirələri. Yox, elələri var ki, uşaq üçündür o. Yəni, onlar necə deyərlər? Hə, yəni o... Dadı tamı da bir başqa cürdür. Hə, məsələn, adam var, böyük adam içir, onun xoşuna gəlmir. Məsələn, içirəm, xoşuma gəlir. Belə şeylər də var. Gəlin, sizdən gözəl bir ifa dinləyək. Sonra davam edək görək, nə söhbətlər çıxacaq burada. Havalanasan, ağlayasan, güləsən. Məni bu halda görməmsən, hələsən. Yaşamaq nə ölməkdir, biləsən Ölmək belə olmur, əzizim Bunu yaşamaq nə ölməkdir, biləsən Ölmək belə olmur, əzizim Olmur, əzizim Ölmək belə olmur, əzizim Olmur, əzizim Əzizim, sevmək belə olmur əzizim Sən ya dünyamı yıxıb getdin Ərimi sıxıb getdin Mənə gələcəm dedin çıxıb getdin Gəlmək belə olmur əzizim Mənə gələcəm dedin çıxıb getdin Gəlmək belə olmur əzizim Olmur əzizim Gəlmək belə olmur əzizim Əzizim, olmur əzizim Sevmək belə olmur əzizim Ayrı-ayrı biz çəkirik qəma Bilə etməyək, gəl bu günə Gəl görüşək, hər şey olar sabahı Bilmək belə olmur əzizim Gəl görüşək, hər şey olar sabahı Bilmək belə olmur əzizim Olmur əzizim Bilmək belə olmur əzizim Əzizim, olmur əzizim Sevmək belə olmur əzizim
Davam edirik əziz tamaşaçılar və biz söhbətlərimizlə sizin gününüzü xoş etməyə çalışırıq. Bilmədiklərimizi həm öyrənirik, həm də sizə öyrədirik. Bugün bir-birindən özəl qonaqlarımız buradadır. Hamı bir-birindən öyrənir bu dəqiqə. Ümumiyyətlə. Gör götür dünyasıdır valla. Hə də valla. Öyrənməliyim. Murad bəy, nə yenilikləriniz var? Çox maraqlı layihələr dediniz ki, edirsiniz və türk müğənnilərini Azərbaycan mahnılarını öyrədirsiniz, onları ifa etdirirsiniz. Bu, ümumiyyətlə, layihə kimi sizin mi ideyanız idi, yoxsa bir sizə mi təklif olundu ki, türk müğənnilərlə bərabər belə bir layihə işləyəsiniz? Biz 2 il bundan öncə Dövlət İdarəsinin təşkilatçılığı ilə bir sıra türk aktrisalar və aktyorlar, müğənnilər dəvət aldı Azərbaycana və biz onları Azərbaycan Dövlət Televiziyası ilə işıqlandırdıq və belə bir təklif elədim ki, bu təklif mənim idi. Azərbaycan xalq musiqisi və yaxud bəstəkar musiqilərini ifa eləyin və bizim millət, sizin izləyicilərimiz, kütlələrimiz qoyun, baxsınlar, görsünlər ki, siz həqiqətən bunu bacarırsınız. Bu, biz sadəcə olaraq birinci dəfə, ilk dəfə olduğu üçün yoxladıq bunları. Hı-hı. Bunların arasında Haluk Levent var, çox adam tanıyır. Biz ona Sədir İslamovun haradasan musiqisini ifa etdirdik və Hı-hı. çox yaxşı alındı. Baxmayaraq ki, o musiqidən xəbəri yox idi. Biz 20-25 dəqiqə ərzində o musiqini ona öyrətdik. Və çox yaxşı alın, canlı musiqi, canlı oldu ifaları. Həli. Bundan əlavə olaraq Işıl İcəçoy var, məşhur aktrisa. Onunla da eyni zamanda bəstəkar mahnısını ifa eləmişdik. Sərpil Tamurla da eyni zamanda. Və Allah rəhmət eləsin, bizim gözəl millət vəkilimiz Qənirə xanım Paşayeva. Proqramların birində biz birlikdə idik. Hakan Mengüc Türkiyənin çox tanınan bir blogerdir. Qədim türk aləti ney, mən fortepianoda, Xan Əndəmiz, Hüseyin bəy və Qənirə xanım öz çıxışı ilə bu bir ilk idi, bu mənim üçün bir ilk idi. Baxmayaraq ki, o çox insanın fərqində olmadan bizi bir miks elədi, həm Qənirə xanım öz şeirini səsləndirdi orada, həm muğam var idi, həm ney var idi, həm də fortepiano var idi. Çox yaxşı görüntülərdir. Qismət olsa, mən sizə göstərəcəm onu. İnşallah. Və bunu inşallah biz ardını gətirmək istəyirik. Nəinki qardaş türk milləti ilə, sənətçiləri ilə, ümumiyyətlə, bütün dünyada Azərbaycan musiqisini təbliğ eləmək üçün müəyyən qədər bacarığımız varsa bunu göstərmək lazımdır. Bəli. Eyni zamanda muğam olsun. Muğam, məsəl üçün, fortepianoda muğam çox adam dinləməz deyə düşünürdük. Amma biz görürük ki, fortepianoda həqiqətən muğam o qədər gözəl səslənir ki, o qədər yaxşı səslənir ki və biz miks eləyə bilirik. Belə. Çox gözəl. Uğurlarınız davamlı olsun o zaman. Yeni-yeni layihələr gözləyirik sizdən. Və bazı proqramımızın sonuna yaxınlaşırıq. Yaxınlaşırıq. Bəli. Təbii ki, hər birinizə uğurlar arz edirik. Sənin Avaxan, əzizim, həqiqətən də həm dieta məsələsi, həm aparatlarla arıqlama. Aparatlarla arıqlama, siz qeyd elədiniz ki, elə bir axırıncı, sonuncu bir sualımı verim sizə. Qısa olaraq da cavab verin. Elə bir adam var ki, gəlsin desin ki, mən aparat filan istəmirəm. Sadəcə mənə dieta ilə məni arıqlar. Əlbəttə, olur belə insanlar. Sadəcə mən məsləhət görmürəm ki, məsələ pəhrizə oturmaq. Çünki pəhrizi uzun müddət saxlamaq olmur. Onu pəhrizdən məsələn çıxan kimi, onu atan kimi insan başlayır kökəlməyə. Ona görə mən amma pəhrizlə yanaşı, yəni yarı-yarıya pəhrizlə yanaşı idmana gedərsə, yenə də pəhrizlə yanaşı idmana gedərsə arıqlayacaq. Ancaq artıq lokal piylər, əmələ gəlmiş piyləri parçalaya bilməz. Onu nəzər almaq lazımdır. Hı-hı. Bəli. Aydındır. Təşəkkür edirəm. Və təbii ki, Gövhər xanım, sizə də sualım. Siz qeyd elədiniz ki, numerologiyanı heç bir ölkədə Rusiyadakı kimi öyrətmirlər və hər bir ölkədə ora üst tutur. Azərbaycanda çoxdur mu hal-hazırda peşəkar səviyyəsində numerologiya ilə məşğul olan? Yoxsa sadəcə ucundan qulağından biraz öyrənirlər və siz özünüz burada onun tədrisini yaratmaq fikriniz varmı?
Bilirsiniz, mən bu fərdi bir şeydir, mən bu barədə deyə bilərəm. Əlbəttə ki, hər işin peşəkarları var. Özəlliklə klassik numarologiya var, yəni Azərbaycanda uzun zamandır məşğul olurlar. Sadəcə karmik numarologiya, belə deyək də, ən üst level-ıdır. Necə ki, telefonlar necə çıxırdı, o sensorlu telefonlar çıxır. Karmik numarologiya, o klassik numarologiyanın çox üstündə durur. Və o hal-hazırda yeni olduğu üçün böyük bir məktəbləri yoxdur burada. Böyük bir, belə deyək, təlimləri verilmir hal-hazırda Azərbaycanda. Təbii ki, qarşıda bizim hal-hazırda mizacı zatən veririk və irəlidə numarologiyanın... Sırf karmik numarologiyadan söhbət gedirəm. Və ümumiyyətlə, sizin Azərbaycanda belə deyək də, məsələn, peşəkarlarla qeyri-peşəkarlar o qədər bir iç-içə girib ki, kim doğrudur, kim yanlış bilmək olmur. Bilsiniz, ona görə hansı bir cəmiyyət mi var, ya akademiya mı var, ya nəsə var mı ki, məsələn, mən gəlim, onun qapısını döyüm, həmin telefonu zəng eləyim. Əlbəttə ki, burada biliklər çox önəmlidir, aldığımız biliklər. Bəzən kifayətlənirlər qısa biliklərlə. Məsəl üçün, mən öncələri qəti sürətdə karmik numarologiyada məşğul olmamışam. Sırf şuraltı elmlər, şuraltı sembollar, şuraltı elmlər, beyin. Bu işlərlə. Amma gördüm ki, artıq bir yerdə bəzi boşluqlar var. Boş, çünki axı insan tamam şuuraltı problemləri var, anadan gətirdiyi travmaları var, həyatda yaşadığı. Bəs taleh deyilən bir şey var, o hardan gəlir, o nə olur orada? Bu suallar, bu araşdırmacı yön artıq başqa yerlərə apardı və hər zaman yeniliyə açıq. Çünki yenilənir hər şey, sistem görürsünüz, öncələri sürətlənib hər şey. Artıq hər şeyin daha üstü gəlir, daha yenisi gəlir. Bəzi insanlar aldıqları ilə alır, kifayətlənir, çünki məqsəd qazanmaqdır. Amma məqsəd cəmiyyət olanda topluma bir xeyirli bir iş görmək. Çünki zaten biz bir insanın yoluna çıraq tuturuqsa, yaradan verir şəfanı. Biz heç kəsi şəfalandıra bilmərik. Bir insanın ruhunda yoxsa biz onu edə bilmərik. Sadəcə bəzi biliklər, bəzi elmlər var ki, insanlar onu öyrənib, bunu bilməyənlərə bir işıq tutmalıdırlar. Xəbərdarlıq. Həmin bu karmik numarologiyadır, mizacdır, biz bunlara insanı tanıma sənəti deyirik. Qarşımdakı insan kimdir? Xarici görünüşündən, məsələn, danışığından və doğum tarixindən. Məsələn, mən də onu gəlib, sizdə elə bir məsələn, kursdumu var. Ya nəsə var mı ki, gəlib mən də öyrənmək istəyirəm ki, qarşıma kimsə çıxarsa, belə qalmayım belə deyim, da. Belə deyim də, biz böyük layihəmiz var, hal-hazırda böyük layihəmiz var, hansı ki, biz təşkilatlarla artıq işləməyə başlayırıq. Nəyə görə, belə deyək də, HR-larla, yəni. Çünki insanı işə götürənlər, yəni bilməlidir, mən hansı departamentdə, hansı inşana iş verirəm, mən işçi götürürəmsə, bayaq dediyim kimi satışım varsa, bir olan insanı götürməliyəm. Çünki o qədər gözəl danışacaq, o məhsul satacaq. Ona görə böyük layihəmiz hal-hazırda təşkilatlarla. Və belə. Çox mən aydındır, mən sizi başa düşdüm, amma inşallah yəqin ki, bu bizim son görüşümüz olmasın. Qarşıdakı verilişlərimizdə hələ verilişlərimiz davam edir tətilə qədər və sizlə yenə görüşmək istəyirik. Çünki həqiqətən suallar çoxdur və onu da qeyd edeyim ki, məsələn, fərdi olaraq da gəlib keçmək istəyirlər belə bir dərslər ya yox. Məsələn, şəxsən mən görüşmək istəyirəm, getmək istəyirəm, mən o kursu keçmək istəyirəm. Nəyə görə? Məsələn, kimsə çıxdı qarşıma. Bir qurt çıxsa qarşına, sən nə edərsən ona? Çoban açınca gözüm. Onlar hamısı nağıldır. Çünki həqiqətən də həyat bir gündür, o da elə bu gündür. Və bu günü də doya-doya yaşamaq lazımdır. Necə ki, biz pozitiv olaraq proqramımıza başladıq və günün sonuna da pozitiv olaraq bitirməyə çalışaq. Görürsünüzmü cizgi filmi? Biz hamımız hələ də uşağıq. Təşəkkür edirəm Günel və minnətdaram. İnşallah növbəti proqramda yaxın hazır vəziyyətdə gətirəcəksən. Hər birinizə təşəkkür edirəm əzizim. Doğrudan da ən gözəl çağlar uşaqlıq çağlarıdır. Bəli. Biz nə qədər yaşımızın üstünə yaş gəlsə də, içimizdə bir uşaqlıq var. Bax, əsl insani hisslərdən biri odur ki, sən içindəki uşaqlığı heç vaxt öldürməyəsən. Bax, belə əziz tamaşaçılar, bugünkü efrimiz də yavaş-yavaş sonlanmaq üzrədir. Təşəkkür edirik ki, bizimlə idiniz və biz həftə 2-5 gün sizin qarşınızdayıq. Odur ki, səhər saat 7-dən ona kimi kanalı açın.
Bizi gözləyin, çünki biz hazırlaşırıq ki, sizin qarşınıza gələk və sizə gözəl məlumatlar çatdıraq, söhbətlər edək, musiqilər səsləndirək ki, günə gözəl belə dolu-dolu başlayasınız. Sonra gün boyu qabağınıza qonşunuz çıxanda, qohumunuz çıxanda, nə iş yoldaşınız çıxanda söhbət eləməyə mövzunuz olsun. Bax, bugün... Yox, həm də deməsinlər ki, səhər-səhər açdım, ay Allah, elə qanım qaraldı ki, o nə söhbəti idi və bütün günümdə bax beləcə oldu. Bu sözləri deməmək üçün yalnız bir söz deyim sizə, mən sizi çox sevirəm. Özünüzə yaxşı baxın, inşallah. Qismət olarsa növbəti proqramda görüşərik. Amma təbii ki... Bütün sabahlarınız xeyirlərə açılsın deyirik və Ramil Sədaoğlunun ifası ilə yekunlaşdırırıq. Hələlik. Aşıq və şirin yoxsa var, bugün havada eş qoxsu var. Ruhumu sevgi məst eyləsin, adam darıxmasın eyləsin. Hər gecənin bir səhərində, gözlədiyim günün birində. Qapını o bir nəfər döyməsin, adam darıxmasın eyləsin. Deyin ona gəlsin, söyləsin. Adam darıxmasın, neyləsin? Deyin ona gəlsin, söyləsin. Adam darıxmasın, neyləsin? Hatırələri var attım başı, biraz kədər, biraz göz yaşı. Yaram sızıldasın, göynəsin, adam darıxmasın, neyləsin. Hər şey olar, hər an qorxuram, düşündüyücə yaman qorxuram. Bir dəlim əllə dəyməsin, adam darıxmasın, neyləsin. Deyin ona gəlsin, söyləsin. Adam darıxmasın, neyləsin? Deyin ona gəlsin, söyləsin. Adam darıxmasın, neyləsin? Söyləsin, adam darıxmasın, neyləsin? Deyin ona gəlsin, söyləsin, adam darıxmasın, neyləsin?